tanımlayıram. Mənim adım Aynurə Piriyevadır. ABŞ təhsilli Azərbaycan məzunları İctimai Birliyinin sədriyəm. Sizin hər birinizi təbrik edirəm. Niyə? Çünki bizə bu Biznes Akademiya layihəsinə ümumi 300 nəfərdən çox, hə? 350 nəfərdən çox tələbələr müraciət etmişdi. Onlardan 85-i bizim treninglərdə iştirak etmək üçün seçilmişdir. Ümumi Biznes Akademiyası bizim eyni çox məşhur bir 10 illik tarixli bir layihəsi var. Azərbaycan Biznes Case müsabiqəsi. Həmin müsabiqə çərçivəsində Biznes Akademiya kursları təşkil etmişik. Çünki tələbələrin verdikləri feedback əsasında müəyyən fənlər var ki, onlar universitetlərdə həmin fənləri o qədər dərindən keçmədikləri üçün bizə müraciət etdilər ki, biz müəyyən fənlər üzrə xüsusi təlimlər keçmək istəyirik. Və onların istəyini nəzərə alaraq, biz artıq Business Case müsabiqəsi başlamamışdan əvvəl bir neçə təlimlər silsiləsi təşkil etmişdik. Bunların ilk təlim Şəhva xanım Sultanla keçəcəkdi. Bizim MASKİ proqramının məzunudur. Hər hansısa bir layihə ilə bağlı suallarınız varsa, buyurun müraciət edə bilərsiniz mənə. Sualınız yoxdursa, sözü verim Şəhva xanım. Okey, çox sağ olun. Təbrik edirəm sizi və təlimlərdə hər birinizə uğurlar arz edirəm. Çox sağ olun. Salamlayıram hər birinizi. Biliriz, istəyirəm ki, biz biraz gecikirik, çünki bilirsiniz, bugün şəhərdə olan tədbirlə bağlı özümüz də çətinliklə gəlmişik. Ona görə iştirakçıların istədik ki, bir çox yığışma imkanları olsun. Aynur adı dediyi kimi, mənim adım Şəhladır, Sultanova. Mən MASKİ proqramından məzunuyam 2009-2011-ci və mən İndiana Universitetində jurnalistika və siyasi bilər oxumuşam. Hal-hazırda Azərbaycanda biznes ünsiyyəti üzrə təlim keçirəm. Həm akademik mühitdə Xəzər Universitetində, həm də ki, belə sifarişlər əsasından bəzi şirkətlərə. Eyni zamanda jurnalistəm, belə götürsə 70% mənim peşəmin 70%-i, kariyeramın 70%-i jurnalistik üstündə qurulub. Çünki oxuduğum sahə oldu və hal-hazırda biznes ünsiyyəti ilə bərabər onunla davam etdirəm. Mən Azərbaycandan xarici, belə deyək, əcnəbi media agentlikləri üçün işləyirəm. Bəlkə də işləmişsiniz aralarında. Transition Online, IWPR, IPS News, daha sonra Eurasian Net və bəzi hallarda əgər Azərbaycandakı hadisələr çox qlobaldırsa və maraqlıdırsa, New York Times üçün. Bu amma hər həftə, hər ay baş vermir. Amma digər əgəcliklər üçün hər həftə yazıram. Dediyim kimi, Xəzər Universitetində dərs keçirəm biznes ünsiyyəti, biznes etikası, media menajmenti və Qərb Universitetində isə media etikası dərsləri keçirəm. Bugün sizin agendanızda yazılıb ki, biz biznes ünsiyyəti və organizational behavior danışacaq. Mən onun bir hissəsini kəsib atmalı oldum, çünki organizational behavior çox böyük bir mövzudur və iki mövzunu bir-birinə qatmaq olmayacaqdır. Və biznes ünsiyyətinin də biz kiçik bir hissəsini mən kəsib götürməli oldum. Çünki iki saat ərzində ondan çox, belə deyək, bütövlükdə o dərsi biz bir semestr ərzində keçirik və hər dərsin özü 3 saat, 3 saatdan çox olur. Mən iki saat ərzində sizinlə çox danışa bilməyəcəkdim. Ona görə sizlə biz bu mövzunu qərara gəldiyəcək. Təqdimatların hazırlanması, çünki mənə ilə gəldi ki, təqdimatların hazırlanması sizin hamınız üçün maraqlı olacaq. Bu PowerPoint da ola bilər, PowerPointsuz təqdimat da ola bilər. Ümumilikdə ictimaiyyət qarşısında çıxışların hazırlanması ilə bağlı danışacaq. Başlamamışdan qabaq müraciət edeyim sizə. Çox üzr istəyirəm ki, sizin özünüzü təqdim etmə şansı yarada bilməyəcəm, çünki çoxsunuz və bu kifayət qədər çox vaxt alacaq. Ona görə, deyin ki, digər təlimin digər hissələrində təlimçilər sizə imkan verəcək buna. Sizə belə bir sualla müraciət edeyim ki, hər hansı bir təlimdə olsun Azərbaycanda, olsun Azərbaycandan kənarda sevdiyiniz və sevmədiyiniz nələri müşahidə edəmişsiniz? Xoşunuza gələn, xoşunuza gəlməyən. Bu PowerPoint də ola bilər, PowerPointsiz də ola bilər. Öz professorlarınızın sizə dərsi təqdim eləməsini də götürə bilərsiniz. Özünüzdə nasıldır? Kontentin çox olmalıdır.
kontenti çox olmuş. Çox istəyirəm. Poyntlar çox olmuş. Biz slaydı nəzərdə tutursunuz. Okey, slaydlarda punktların çox olması. Okey, başqa? Buyurun. Çox rəngbərəng olanda, yəni bir slaydda rəng çox olanda, yazı cürbəcür rəngdə olanda. Xoşunuza gəlir. Kontrast az olanda, bax, nabar orada qıdım o qızı. Yəni bu sizin xoşunuza gəlir, yoxsa gəlmir? Xoşunuza gəlmir. Çox maraqlıdır. Bəs rənglərlə bağlı, çünki mən dərs keçəndə bir çox tələbələr şikayət edirlər. Mən onlara məsləhət görəndə ki, rənglərdən çox istifadə eləməyin. Çünki onlar deyirlər ki, Azərbaycan mövcud mədəniyyətində ki, rəngləri çox sevir. Ona görə də insanlar rəngli slaydlara daha çox meyillidirlər. Rəngli slayda meyilli olan var mı aranızda? Rəngli slayd şəkilli ola bilər, bir də yazıları rəngli olmalı. Rəngli götürək elə fontun, fontun özünün arxa planının rəngli olması və sizcə xoşlanmırsınız. Çox maraqlı. Birinci dəfə işləyirəm ki, auditoriya sevməsin rəngləri, çünki böyük əksəriyyət sevmir. Nə daha doğrusu sevir və istəyirlər ki, o rəngli olsun. Və hətta mən universitetdə tələbələrə məsləhət görəndə, çünki dərsin içində mövzu budur ki, biz rənglərdən çox istifadə etməyik. Onlar sonra, bir neçə dərs sonra qayıdırlar ki, biz başqa dərsdə sizin dediyinizi istifadə elədik, amma qiymətimiz aşağı düşdü. Çünki müəllimlər daha çox belə deyil, onları irad tuturlar ki, sizin slaydlarınız həddindən artıq sadədir və qulaq asmaq mümkün deyil slaydlara. Ona görə rənglərin olmasını istəyirlər. Okey, başqa nələr müşahidə eləmişsiniz? Buyurun. Şriftlərin çox hızlı olması, okey. Məsələn, slayddan hər şeyi oxuyuruq. Məsələn, tekst qoyuruq və sadəcə oxuyuruq. Slayddan oxu, məsəcə necə olmalıdır? Yəni, konkretdən şu izah eləməlidir. Yəni, hər şeyi oxumamalıdır. Və sonda ora niyə yazır onu, yəni oxumasın? Punktlar yazmalıdır. Məsələn, ən əsas punktlar. Ən əsas punktlar ilə yazmalıdır. Okey, buyurun. Sadəcə topik olmalıdır və müəllim onun haqqında danışmalıdır. Məsəl üçün, siz bura yazınız hazırlanması, yəni əlavə heç bir şey yoxdur, yəni danışırsınız. Düzgündə, əgər sonra dediklərinizi yazsaydınız, bu üzrə artıq daha çox özür edin. Okey, buyurun. Məncə, yazıqdan nəqədəsi, basit istifadə olunmaqda da yaxşıdır. Və bizim məsələdə daha çox təqdimat edəyənin izah elədiyinə uyğun fotoqrafik ifadələr olsa daha yaxşı olar. Daha da çox, məsələn, şəkillərdən istifadə, kişi haqqında, uyğun haqqında danışanda, ona uyğun bir karikatür olsun, bir şəkil olsun. Şəkillərdən istifadə etmək. Rəngləri belə başa düşdüm ki, çox sevirsiniz ki, rəngli olsun. Və şəkillər necə? Şəkildən istifadə üstünlüyü verməliyik, yoxsa? Buyurun. Sözlərə bu şəkillər izahatda yardımcı dünyasında. Yəni, dinləmə, bir də görmə, yaddaşları olma faizləri haqqlarında. İnsan baxaraq bir şeyi daha çox yadda saxlayır. Nəinki dinləyərək, nəinki oxuyaraq. Məncə, həm dinləmək, paralel olaraq da dinlədiyinə uyğun bir vizual bir şey görmək yaddaşa daha çox təkil etdirir. Aydın. Bir misal gətirim ki, sizə mənim tələbələrimdən biri magistratura dərsində oxuyan. Reportların yazılması ilə bağlı bir dəfə dərs üçün bir slayd hazırladı. Və xanım özü əvvəlki təhsili onun arxitektor idi, memar idi. Sözsüz ki, yaradıcılığa meyillidir, rənglərə, nəyisə quraşdırmağa. Və onun çox maraqlı prezentasiyası var. Çox maraqlı idi. Çox inanılmaz gözəl şəkillərdən istifadə etmişdi, çoxlu şəkildən istifadə etmişdi və inanılmaz gözəl rənglərdən, qrafiklərdən istifadə etmişdi. Və kifayət qədər də sağlamlıq tələb idi, əmin idim ki, hazırlaşıb gəliblərsə. Amma biz heç nə başa düşməyik. Ondan danışılmaq heç nə yadımızda qalmadı. Nə mənim, nə tələbələrim. Danışığı çox edəmək. Lazım informasiyanı. Yox, danışıq da gözəl idi, yaxşı danışırdı, yaxşı izah edə bilirdi. Yoxsa bütün şəkillər də normada olmalıdır, hər slaydda şəkil olmalıdır. Hər slaydda şəkil vardı, amma deyim ki, şəkillər zövqsüz olaraq seçilməmişdi, çox gözəl zövqlə seçilmişdi. Olur, bəs çox qoyulur şəkillər olmalıdır. Tam adaptasiya şəkilləri olurdu, yəni Mustafa qulaq asmalıdır. Düzdür, tam adaptasiya çünki şəkillərə, biz bütün diqqətimizi yönətmişdik şəkillərə və onun qulaq asmırdıq. Amma şəkillər, şəkil düzdür, mesaj verir, şəkil bəzən bir məqalənin verə bilmədiyi informasiyanı sizə verir. Amma əgər siz şəkillərdən, çox güclü şəkillərdən istifadə edirsinizsə, nəzərə alın ki, auditoriya sizə qulaq asmayacaq və siz tam kənarda qalacaqsınız. Və onlar həmin şəkillərdən özlərinə uyğun mesaj götürəcəklər, nəyə ki, sizin vermək istədiyiniz mesajı.
onun üçün şəkillər çox risklidir. Və şəkilə çox ehtiyac duyulmadığı təqdirdə şəkillərdən istifadə eləmirik. Əgər hansı hadisə haqqında danışırsınızsa və o hadisədən bir şəkil varsa, onu siz gətirib qoya bilərsiniz. Çünki o bizə vacibdir, biz ona baxaraq o hadisəni görmək istəyirik, o hadisədəki o hissləri görmək istəyirik, hiss eləmək istəyirik. Amma buna ehtiyacı yoxdursa, məsələn, kimsə futboldan danışır, ümumi futboldan. Orada futbolla bağlı çox gözəl şəkillərdən istifadə edir. Və yaxud da təhsillə bağlı danışır, əlində kitab, ya kompüterlə nəsə yazan adamların şəkillərini qoyur. Şəkil çox gözəldirsə, sözsüz ki, bütün diqqət gedəcək ora. Yəni, bu halda şəkilə ehtiyac yoxdur. Şəkillərdən biz o zaman, yenə deyirəm, istifadə edirik ki, buna çox ehtiyac var. Ehtiyac olmadığı təqdirdə, yalnız ona görə ki, siz öz auditoriyamızda özünüzlə, yaradıcılığınızla bağlı hər hansı bir təəssürat yaradasınız, bu yanlışdır. Çünki o zaman sizi dinləməyəcəklər və auditoriya yadınızda saxlayın ki, olduqca egoist bir insan qrupudur. Onlar sizə heç nəyi bağışlamırlar və siz onları 2 saniyə ərzində əlinizdən buraxdınızsa, ona ən azı 5 dəqiqə lazım ki, onları geri yaratırsınız. Bunun üçün də bir çox şeylərə fikir vermək lazım. Sözsüz ki, təqdimat, yenə deyirəm, həddindən artıq böyüdür. Biz bugün təqdimatların edilməsi yox, daha çox təqdimatların planlaşdırılması və yazılması haqqında danışacaq. Çünki edilməsi özü 4 saatlıq, 5 saatlıq bir təlimdir. Siz hər hansı bir təqdimatı hazırlaşarkən, ya da belə qoymayayım, sağ olun, siz təqdimat eləməlisiniz. Turizmlə bağlı, öz təcrübənizlə bağlı, peşənizlə bağlı. Necə hazırlaşırsınız? Neyinirsiniz? Yəni, ilk olaraq nə addım atırsınız? Buyurun. İlk olaraq, əlbəttə, birinci infarkt seçilən mövzunu mənə ən yaxşı, ən uzun mövzu hansıdır. Daha sonra həmin mövzu haqqında çoxlu informasiya toplayacağım. Həmin informasiya ilə tanış olandan sonra özümə lazım olan informasiyanı seçib qurublaşdıracağım. Okey, başqa? Buyurun. Müəllifliyəm ki, hansı auditoriyam da varmı çıxış eləyəcəm. Yəni, əgər bu sadəcə mənim qrup yoldaşlarımsa, orada mənim başqa proyektlər eləyəcəm. Əgər bu müəllim istəyir ki, müvafiq olaraq müəllimi tələb eləyəcəm. Mən auditoriya məndən nə istəyir? Ona uyğun istiqamətdə. Siz bir dediniz ki, əgər bu müəllim isə, təkcə müəllim isə, onu bir az açılmayın. Yəni, məsələn, istəyirsən, tələb etməyirəm. Təki müəllim, yəni, bir tapışıq daha çox verir. Tapışıq olanda, yəni, burada daha çox research eləməyə olursan və daha çox complicated yerlər arasında. Amma məsəl üçün tələbət isə burada yəni sən sadəcə məlumat verici, onlar da onu bilirlər. Yəni auditoriyada var nə dərəcədə məlumatlıdır sənin danışdığın barədə. Bu gözəl məqamdır ki, auditoriyanı müəyyənləşdirirsiniz əvvəlcədən. Amma bir məqam var. Auditoriyada dərs mühitini götürəndə, auditoriyada həmişə belə deyək, o liderliyi, avtoritarlığa malik olan insan müəllimdir. Və iş şəraitində də menecerdir. Və yaxud da supervisor ya da kim sizə işi tapşırıbsa, həmin adamdır. Burada həmişə diqqətli olun. Məsələn, tələbələr, mənim tələbələrim, onlara tapşıranda ki, siz gələn dəfə bu mövzundan bağlı prezentasiya hazırlayırsınız, onlar onu mənə hazırlayır. Auditoriyada olan 23 tələbəni ignor edirlər, onları nəzərə almırlar. Çünki avtoritarlıq məndə olduğuna görə onlar istəyirlər ki, mənim xoşuma gəlsinlər, çünki mən onlara qiymət verəcəm və iş mühitində də menecerə daha çox çalışırlar fokus olsunlar, çünki menecerin hamı sözsüz ki, istəyir ki, xoşuna gəlir. Və auditoriya itir. Bu zaman siz auditoriya mesaj verə bilmirsiniz. Çünki siz onların nəzərə almamışsınız. Siz yalnız bir nəfər nəzərə almışsınız. Bundan həmişə qaçın. Əgər auditoriyanın içində müəyyən avtoritarlığa malik adam varsa, onu kəsin atın. Çünki o təkdir. Azlıqda belə deyik. Minority odur. Və əsas olan, buyurun, əsas olan o digər qrupdur. O qrup üçün hazırlayın. Çünki müəllim üçün həmişə vacibdir ki, sizin hazırladığınız bütövlükdə qrupa çatsın. Və menecer də ona görə sizdən nəyisə istəmir ki, siz onun üçün eləyirsiniz. Ona görə istəyir ki, əgər tutaq ki, bu satışla bağlı bir təqdimatdırsa, auditoriyamız kimdirsə, onlar əsas mesajı götürsünlər. Okay? Başqa fikirlər? İnformasiya yığmaqdır, target qrupun seçilməsi də məncə olmalı olan şeylərdir, yəni sən bunu eləməlisən. Əsas məncə daha yeni, hiç olmağa, yəni üstünlük vermək lazım. Nə deyilir hiç olmaq?
Məsəl üçün, əgər prestasiyanı hazırlayırsansə, topika uyğun, sən YouTube-da videoya baxa bilərsən ki, başqa prestasiyalar necə olur. Bəlkə onunla bağlı müəyyən qısa nurlu filmlər ola bilər. Məsəl üçün, oradan olan mesajda müəyyən kadrlar sənə yeni bir şey verə bilər ki, sən o prestasiyadan istifadə edə bilərsən. Əsas o deyən onlara üstünlük edmək lazım. Çünki məlumat yığmaq, target group və olmalı olan şeylərdir. Biz elə bir şey tapaq ki, o olmasın ki, hissəsdir. YouTube-dan videoların seçilməsini çox gözəl qeyd edəcəyiz. Bizim mühitimizdə Azərbaycan mədəniyyətində biz nədənsə əlavə materialdan istifadə etməyə bilər mühitli deyilik. Nə təhsil mühitində, nə də ki, iş mühitində. Amma çox yaxşı olar ki, sizin mövzunuza uyğun olaraq YouTube-dan sözü dili nəzərə alırsınız. YouTube-dan isə bir video seçəsiniz. Məsələn, ola bilər ki, mövzunuz motivasiyadır. Motivasiya ilə bağlı həddindən çox filmlərdən fragmentlər var. O fragmentləri seçə bilərsiniz. Və yaxud da liderliklə bağlıdır. Hansısa liderin əgər videosunu tapa bilmirsinizsə, audiosunu tapırsınız və onun kiçik bir hissəni təqdim edirsiniz. Bir var onun haqqında siz danışırsınız ki, o belədir, bu belə baş verdi. Bir də var ki, siz nəyisə gətirib artıq göstərirsiniz ki, bax budur. Qoy onlar özləri onu dinləsinlər. Həm bu biraz rəngarənglik yaradır, sizin səsinizdən bir müddət onlar dincəlməli olurlar və sonra siz qayıdırsınız öz səsinizə. Çünki səs çox yorucu bir şeydir. Və səsin üstündə o qədər işləmək lazımdır ki, səs yəni, biz bugün 2 saatlik təlimdəyik, sizə biraz gec başlamışıq və 2 saat ərzində mən əminəm ki, sizdə çox çətindir ki, yalnız mənim səsimi eşidəsiniz. Amma çox təəssüf ki, Azərbaycan dilində bu mövzu ilə bağlı videolarımız olmadığına görə mən sizə videolar təqdim edə bilməyəcəm. Bunu ingilis dili belə deyək, təqdimatlarda eləmək daha asandır, çünki ən qədər video var və mən videolardan istifadə edirəm. Bugün çalışacağım bir neçəsindən istifadə edeyim, amma hər 10 dəqiqədən, hər 5 dəqiqədən bir çox təəssüf ki, videodan istifadə edə bilməyəcəm. Biz sizlə, bayaq dediyim kimi danışacağıq bir balaca təqdimatların, çıxışların planlaşdırılması, hazırlanması, yəni yazılması və vaxtınız qalsa edilməsi. Yadınızda saxlayın ki, təqdimata qədər olan hazırlıq, 100% götürsək təqdimatı. Təqdimatın, yəni tutaq ki, mən bu gecə təqdimat edirəm. Buna qədər olan mənim hazırlığım, mənim işimin 70%-dir. Yalnız 30%-i bu günə aiddir. Çünki buna qədər mən 70% bu vaxtımı sərf edirəm yalnız hazırlaşmaq üçün. Sualınız var? Əgər hər hansı sualınız varsa, sonu gözləməyin. Həmişə əlinizi qaldırın, soruşun. Okey? Yəni, sualları biz bugün sona saxlamayacaq. Ona görə biz təqdimatları böyük 3 yerə planlaşdırma, yazma, hazırlama, bir də ki, təqdimatların edilməsi, yəni 3 hissədir. Təqdimatın planlaşdırılması. İlkin addım təqdimatın planlaşdırılmasında vəziyyətin təhlilidir. Sizcə nədə vəziyyətini təhlilidir? Özümüzə aiddir, yəni. Siz bunu etməlisiniz. Necə siz vəziyyəti təhlil edirsiniz? Görün, məsəl üçün, tutaq ki, sən müsulmanın qazalar haqqında təqdimatlarında, sən öz əliyəcək, yəni hal-hazırda vəziyyət necə ümumi qazalarında, hansı göstəricilərdə, necə faiz belə, necə faiz belə, deməyən bir özün üçün, özün üçün anlayır, həqiqət yoxsa, bizə ki, hal-hazırda təsəvvür edir ki, siz bunu analiz elədiniz, araşdırdınız və sizin vaxtınız cəmi 1 saatdə, amma siz 4 saatlıq mövzu tapdınız oradan və çoxlu şaxələrini tapdınız. O zaman nə edəcəksiniz? O zaman hansı şaxələr? O zaman auditoriya nəzərə alıb, daha uzun bir şeydən olsun. Əgər tələbələr, fani tələbələr, tələbələr təki bir zamanı çox nəzəriyə salsaq qarşım yoxdur, amma ümumi tələbələr müxtələf haqlı tələbələrdən isə nəzəriyə girsək, həmə mənasız olur, çünki birdən çox gözəl. Auditoriyanın profilinin hazırlanması bu ikinci addımdır. Bunları biz bir müzakirə edəcəyik birazdan. İnformasiyanın toplanması gəlir yalnız üçüncü addım kimi. İlk addımımız informasiyanın toplanması deyil. Bayaq qeyd olundu ki, ilk olaraq informasiyanı topluyuruq. Yox, ilk olaraq informasiyanı toplamırıq. İlk olaraq biz vəziyyəti təhlil edirik. Auditoriyanın profilini hazırlayırıq və yalnız bundan sonra başlayırıq yenəməyə
informasiyanı toplamağa. Dördüncü addım, düzgün ünsiyyət vasitəsinin seçilməsi. Sizcə nəyə görə vacibdir ki, biz bu qədər fikir verək düzgün ünsiyyət vasitəsinin seçilməsini? Kommunikasiya əsasında, əgər siz ilk başlayanda bir instansiyaya orada artıq bir söz işlətsəz, başlayarlarsan, gəlin, bunu danışırsan, mənim fikirləşmək olmadır ki, siz onu nə danışacaqsınız? Daşlamayacaqlar sizi, amma artıq sizə qarşı şübhə yaranacaq və şübhə yaranında da auditoriya qulaq asmır. Ya da ki, qulaq bir 10 dəqiqə onu beynində fikirləşir, görürsən, bu adam dediyini doğrudan da biliklidir, yəni danışdığı sahib üzrəməyə məlumatı var, yoxsa elə özündən danışır. Və yalnız 10 dəqiqədən sonra ən yaxşı halda qayıdır sizə və 10 dəqiqə ərzində dediklərinizin hamısını qaçırır. Və ondan sonra da çətin olur auditoriyada oturanlar üçün artıq nə dediyinizi başa düşmək. Düzgün ünsiyyət vasitəsinin seçilməsi əslində onu müəyyənləşdirməkdir ki, siz bunu internet vasitəsi ilə edirsiniz təqdimatı, siz təqdimatı sadəcə yazıb göndərirsiniz, yoxsa bu şifahi təqdimatdır. Bu şifahi təqdimat ünsiyyət vasitəsinin seçilməsi. Çünki bilirsiniz, onlayn prezentasiyalar etmək ilə mümkündür. Bizdən çox geniş yayılmayıb, amma var. Təqdimatı bir neçə yolla edəmək olar. Yerləşdirirsiniz onu web-sayta, web-sayt vasitəsilə edirsiniz və yaxud da göndərirsiniz kiməsə e-mail vasitəsilə. O adam orada oxuyur, başa düşür və yaxud da ki, onu şifahi şəkildə müəyyən qrup insan qarşısında edirsiniz. Və burada bunu müəyyənləşdirməlisiniz. Dördüncü addım olaraq ki, mən hansı ünsiyyət vasitəsindən seçirəm ki, bu təqdimatı edim. Məlumatların hazırlanması 5-ci addım. 5-ci də təqdimatın təkcə planlaşdırma hissəsi, hansı ki təqdimatın 3 hissəsindən biridir, birincisidir. Burada 5 addım var. Vəziyyətin təhlili, auditoriyanın profilinin hazırlanması, informasiyanın toplanması, hansı ki mütləq və mütləq vəziyyətin təhlili və auditoriyanın profilinin hazırlanmasından sonra başlanılmalıdır. Bu məqama diqqət yetirin. Birbaşa informasiyanı toplamayın. Çünki sonra görəcəksiniz ki, auditoriyada insanlar fərqlidir, məcbur olacaqsınız ki, onlara uyğun olaraq məlumat toplayasınız. Bu da sizin vaxt itkinizdir. Ona görə də birinci iki addımı atdıqdan sonra keçirsiniz informasiyanın toplanmasına. Daha sonra düzgün ünsiyyət vasitəsini seçirsiniz, müəyyənləşdirirsiniz və başlayırsınız məlumatları hazırlamağa. Vəziyyətin təhlilində nə edirik? Məqsəd tapırıq və məqsədi dizayn edirik. Bizim məqsədimiz iki cür olur. Əsas məqsəd və spesifik məqsəd. Əsas məqsəd sizcə nədir? Bu hələ vəziyyətin təhlilidir. Planlaşdırmanın ilk addımı olan vəziyyətin təhlilidir. Düzgün işlər görmək. Bu prezentasiyanı hazırlamaqsınız. O heç, onu heç mövzu elə bilməliyibiz, çünki sizə verilib səhansı tapışılır və yaxud da siz etməlisinizsə, bu sizin əsas məqsədi, buyurun, siz nəsə demək istəyirsiniz? Xüsusi bir informasiya olunur, şübhəyə tam səhvələdir. Okey, biraz yaxınlaşdınız. Ya da ki, mövzuya uyğun. Sizin məqsədiniz müəyyənləşməlidir ki, siz informasiya vermək istəyirsiniz, yoxsa siz yalnızca inandırmaq istəyirsiniz? Məsələn, satışla bağlı olan təqdimatlar inandırmadır informasiyadan daha çox. Mənim bugün sizə verdiyim təqdimat daha çox informasiyadır. Sözsüz ki, bu ikisi qaçılmazdır və hər ikisi istənilən təqdimatın içində var. Amma baxır dərəcəsinə, hansının dərəcəsi daha çoxdur. Bugünkü təqdimatımızın dərəcəsi daha çox informasiya verməkdir. Amma sözsüz ki, mən bu informasiyanı sizə verəndə həmişə inandırmaq istəyirəm ki, bu informasiya ən yaxşı, daha doğrusu mənim sizə verdiyim məlumat, ən yaxşı kommunikasiyanı effektiv qurma yollarından biridir. Onun üçün də əgər sizin əsas məqsədiniz məlumatlandırmadırsa, inandırmanı ignor etməyin. Çünki inandırma da vacibdir burada. Amma mən öz servisimi və yaxud öz xidmətimi və yaxud da hər hansı bir malı sizə satmıram. Əsas mənim məqsədim informasiya verməkdir. Amma eyni zamanda da sizi inandırmalıyam buna ki, bu ən yaxşı yoldur ki, siz bundan istifadə edin. Buna biz deyirik vəziyyətin təhlilində əsas məqsəd. Bir də bizim konkret məqsədimiz olur. Konkret məqsəd də hər bir insanın özündən asılıdır. O özü
sualla müəyyənləşdirə bilər ki, mən nəyə nail olmaq istəyirəm və yaxud da təqdimatın məqsədi düzgün qurulubmu, təqdimat kimlər tərəfindən daha real qəbul oluna bilər. Bu, uzana bilər bu suallar. Hər kəsin özündən asılı bir şeydir. Yəni, elə ola bilər ki, sizin bir sualınız olsun konkret məqsəddə, ola da bilər ki, sizin 10 olsun ya da ki, 12 sualınız olsun. Buna qədər sual var. Aydın, hər şey. İkinci addıma keçirik. Auditoriya profilinin hazırlanması hansı ki, olduqca vacibdir. Necə hazırlayıram? Yaş, say, cins, yaş, say, cins, vəzifə. Başqa? Təhsil səviyyəsi çox gözəl. Baxın, təhsil, yəni, ixtisası. İxtisası çox gözəl. Biz onu çox təəssüf ki, müəyyənləşdirə bilmirik. Əvvəlcədən çox çətin. Məsələn, mən necə müəyyənləşdirə bilərəm sizin məqsədiniz nədir? Gələ mən hər kəslə 85 nəfərin hamısına zəng vurum, soruşum. Auditoriya balaca olanda mümkün olur 8 nəfərlə. Amma auditoriya böyük olanda bu mümkün olur ki, siz müəyyənləşdirəsiniz ki, məqsəd nədir? Məqsəd belə biz özümüz üçün belə fərziyə irəli sürür ki, məqsəd çox güman ki, bugün gəlmişsinizsə, biznes kommunikasiyasından bağlı nəsə öyrənmək istəyirsiniz. Və o bizim üçün belə deyildi, həddindən artıq vacib deyil ki, məqsəd nədir. Çünki normal insan hər hansı bir yerə gedəndə normal insanla söhbət gedirsiniz ki, məntiqi olaraq həmin nəsə öyrənmək üçün gedir və mən sizin məqsədinizi belə müəyyənləşdirirəm ki, siz gəlmişsiniz kommunikasiyayla bağlı nəsə öyrənməyə. Dediklərinizi əslində siz çox hissəsinə vurguladınız, amma Azərbaycan mühitində bir şey diqqət edin, coğrafi məkan. Ola bilər siz gəncsiniz, sizin üçün o qədər də vacib olmasın, amma mən özüm şəxsən Alman fondlarından biri üçün təlimlər keçirəm. Və bu Azərbaycanın müxtəlif bölgələrində olur. Şimalda, cənubda, Gəncəbasar bölgəsində, Bakının özündə. Sizcə biz bu təlimlərin hamısını eyni cür mü qururuq? Əgər mən cənuba gedirəm, sizə nəyə fikir verirəm? Qeymə. Qeymə, gözəl. Danışlığı. Danışlığında nəyə daha çox fikir verirəm? Zarafat falan yığışdırmalıdır. Zarafatı çalışmalıyıq ki, gülməyə də istəyirəm, amma çalışmalıyıq ki, çox da zarafatı belə deyə. Başqa, Bakıda mən elədiyim zarafatı orada deyə bilmərəm. Və orada dindar olduqlarına görə mən dinlə bağlayıb, nəsə danışmalıyamsa, hətta bir misal belə çəkməliyəmsə, o zaman çox ehtiyatlı olmaq lazımdır. Mənim bir jurnalist əməkdaşlarından biri təlim keçərkən, təlimdə xəbər nədir, onu izah eləmək istəyir və deyir ki, məsəl üçün, əgər Xameyni qəzaya uğrayıbsa, bir də hansısa Həsən qəzaya uğrayır, sizcə hansı xəbərdir? Sadəcə misal göstərmək istəyir ki, Xameyni vacib adamdır və onun başına gələnlər hansı bir hadisə xəbərdir. Amma qonşumuz Həsən xəbər deyil. Çünki Həsəni heç kəs tanımır məndən və də bir qrup insandan başqa. Və həmin auditoriyada, cənubda olan bir jurnalist auditoriyanı tərk elədi. Misal Xameyni üstündə qurulduğuna görə. Ki, nəyə görə siz Xameyni misal gətirirsiniz? Belə əvvəlcədən sözsüz ki, hazırlaşarkən həmin jurnalistin heç ağlına da gəlməzdi ki, bu misal kiminsə xəttinə deyə bilər. Amma sənim adım dindar imiş və şiə imiş və onun çox xəttinə deyib ki, nə üçün siz Xameynidən istifadə edəmsiniz. Yəni, ən adi bir şey onların xəttinə deyə bilər. Əgər siz şimala gedirsinizsə, şimal daha, belə deyim, çox konservativ deyil, daha çox liberaldır və orada geyinizə istənilən halda fikir verməlisiniz. Yəni, şimala getmək o demək deyil ki, siz istədiyinizi giyə bilərsiniz. Çünki biznes qeymi, hara getsəniz də biznes qeymidir. Amma siz şimala gedəndə, məsələn, qadın rolu ilə bağlı daha açıq danışa bilərsiniz, nəyə ki, cənubda.
Çünki cənubda bu biraz çətindir. Və yaxud da ola bilər, götürək elə, AIDS və yaxud da HIV-nin yayılması ilə bağlı. Əgər siz təşkilatlarla danışsanız, görəcəksiniz ki, şimalla cənub arasında gedib insanları məlumatlandırmaq nə dərəcədə fərqlidir. Biz cənubda hər hansı bir, onların belə bir metodu var ki, onlar qapıları döyürlər və evdən çıxan xanıma izah edirlər ki, HIV hansı yolla yoluxa bilər. Sözsüz ki, bu da cinsi əlaqədir və onu qeyd etməlidir. Və bir çox hallarda həmin gəlmişləri evlərdən qovurlar. Çünki bu onlar üçün qəbul olunmaz bir söhbətdir. Və bunun üçün deyirəm ki, coğrafi mühit çox vacibdir. Sizin şimalda edəcəyiniz təqdimat çıxış cənubda işə yaramaya bilər. Və yaxud Bakıda elədiyiniz çıxışla, gedib Gəncədə elədiyiniz çıxış işə yaramaya bilər. Yəni, Gəncədənin xəttinə dəyməsin. Amma istənilən halda, yəni Bakıda konservativlikdən daha biz uzağı, nəinki istənilən Azərbaycanın digər şəhəridir. Bir sözlə, auditoriya profilinin hazırlanması üçün vacib olanlar. Əsas auditoriyanı müəyyən edirik. Sayını və coğrafi paylanmasını müəyyənləşdiririk. Sayı ilə bağlı biraz danışaq. Say sizcə niyə vacibdir? Mənim üçün nə fərq var? Bugün burada 85 nəfər var, yoxsa 10 nəfər? Misal üçün, çünki adam çox olsa, daha adam... Нужно больше громко говорить и так далее. И в так, когда больше людей будет, больше хаос, нужно будет как-то более быть морально готовым. Окей. Sözsüz ki, əgər auditoriya böyüdürsə, indi mən sizə söz verəcəm. Auditoriya böyüdürsə, siz çox interaktiv ola bilmirsiniz onlarla. İnteraktiv ola bilmirsiniz, bu demək deyil ki, siz arxı sıralarda oturanları unutmalısınız. Siz sadəcə çox adamı cəlb edə bilmirsiniz. Bunu özünüzə çox bəyan eləməyin ki, mənim auditoriyam böyüyüdü, ona görə prezentasiyam yaxşı alınmadı. Yox, bu sizin günahınızdır və siz buna hazırlaşmalısınız. Çünki hər birinin özünün qaydası var. Bir də siz haqlısınız ki, auditoriya böyük olanda, müəyyən xaos yarana bilər, amma bir məqam var. Sizcə, böyük auditoriyanı idarə eləmək çətindir, yoxsa kiçik auditoriyanı? Məncə o insanın özünü asılır, yəni orada çətin asan bir şey yox. Yaxşı təqdimatçı. Yaxşı təqdimatçı üçün sözsüz ki, asandır. Amma istənilən halda birisi daha çox məsuliyyət tələb edir, nəinki digəri? Böyük məsuliyyət tələb edir. Nə üçün? Çünki müxtəlif insanlar, insan tiplərdir. Müxtəlif insan tiplərdir. Və siz çalışmalısınız ki, hamı üçün maraqlısınız. Məncə, böyüdə daha effektli olur, nəyə ki, az sayı. Niyə sizcə böyüdə daha effektli olur? Belə prezentasiyalar demişəm, ancaq elə ki, böyüklərdə motivasiya daha çox olur, nəyə ki, az auditoriyadır. Amma bu, böyük auditoriyadır Azərbaycan mühiti üçün. Amma təəssüf ki, mən hamını müzakirəyə cəlb edə bilmirəm. O, şey, onların marağından asılıdır. Siz bunu da özünüz üçün yadınızda saxlayın ki, auditoriyada kimsə danışmırsa, o demək deyil ki, adam maraqlı deyil. Sizin danışığınızda, sizin təqdimatınızda maraqlı deyil anlamına gəlməməlidir. Auditoriyada insan var ki, həddindən çox biliklidir və onun hamıdan çox sualı var. Amma o adam o mühitlərə öyrəşməyir və yaxud da xarakter elədi ki, o sual verə bilmir, istəsə belə. Onda sindromları sindirmək olar. Necə? Məsəl üçün, əgər belə deyək, buna uyğun deyil, əgər başqa bir mövzu olsaydı, tutaq ki, uşaqlar qalxınlar, o qıcaqlaşır, qalmaşır, qıcaqlaşırlar. Sonra, məsəl üçün, sonda demək olar ki, gəlin özümüzü bir dəfə alqışlayar falan. Siz enerjizələrinizi çox ehtiyatlı olun. Mən burada desəm ki, durub qıcaqlaşaq, sonra da oturaq, əminəm ki, burada ən azı 10 nəfərin bu xoşuna gəlməyəcək. Siz ora gətirməmsiniz, axıcaq, ki, yönətməm, step by step ora gəlməyib. Əminim ki, 3 gündə biz keçsək, 3-cü gündə belə bunu sevməyə bilərlər. Yəni, bu təmas olan enerjizerləri heç də hamı sevmir. Ona görə enerjizerlərin çox ehtiyatlı olur. Və yaxud da durun, məsələn, bu Amerika mühitində belədir, müəllimlər bundan çox istifadə edirlər ki, görür ki, tələbələr artıq yatırlar,
ya saat 4-də dərs başlayıb, onlar nədənsə istifadə edirlər. Amma bu Amerika mühiti üçündür və həmin mühitdə əcnəbi tələbələr bunu sevmir. Çünki onların mədəniyyətində belə bir şey yoxdur. Və onlar üçün bu belə, biz nə deyirik buna, yüngüllüyü kimi gəlir ki, müəllim yüngüllüyü elədir. Yəni görüşmək olsun, qızarlaşma olmasın. Olsun nəsə olsun, amma çox ehtiyatlı yanaşın. Çox ehtiyatlı yanaşın. Çünki çox məşhur bir təlimçi Azərbaycanda neft jurnalistikası ilə bağlı dərs keçəndə o belə bir energizer təklif eləmişdi ki, ruçkanı bağlayırlar sinəyə və onunla nəsə söz yazırlar. Azərbaycan jurnalistləri ondan çox incimişdilər. Çünki onlar dedi ki, biz iki kişiyik, bizə ruçka bağlayırsınız bura, bizi nəqinə salırsınız. Belə şeylər eləməyin. Ona görə bizim kimi qapalı, daha çox konservativliyə meyilli cəmiyyətdə çox-çox ehtiyatlı olub energizerlə. Energizer yaxşı şeydir, amma ehtiyatlı. Məsələn, burada ola bilər ki, daha çox uyğun gəlsin. Çünki hamınız gəncsiniz və təxminən mən bilirəm ki, hamı tələbədir. Ya magistratura, ya bakalavr tələbəsi. Amma bu qarışıq olsaydı, mən ümumiyyətlə energizerin tamamilə əleyhinəyəm ki, çox qarışıq olanda energizerdən istifadə etməyin. Ya, əmin olun ki, bu insanları doğrudan da fərdi tanıyırsınız və bunlarda bu belə deyək də müəyyən gücü yaratmayacaq, o zaman istifadə edə bilərsiniz. Auditoriyanın böyük və kiçik olması. Kişi auditoriyanı idarə etməyə daha çətindir. Kiçik auditoriyada səmimiyyət daha çox olur, böyük auditoriyada rəsmiyyət daha çox olur. Səmimiyyətin də daha çox olduğu yerdə, yəni praktikinin daha çox olduğu yerdə daha çox suallar gələ bilər, daha çox çaşdır üzrünə qəmlər ortaya çıxa bilər. Amma böyük auditoriyada sadəcə müəyyən bir rəsmiyyət mərkəsi var, onun ətrafında danışırsınız. Sonda o boyda böyük kütlədə adam o qədər evdən komplekslərin aldıq olsun ki, sual verə Çünki dediyiniz kimi, kiçik auditoriyada səmimi mühit yaratmaq asandır və bu mühiti yaratma imkanınız olduğunuza görə sizin üzərinizə daha çox məsuliyyət düşür. Çünki auditoriya 10 nəfərdən, 15 nəfərdən ibarətdirsə və interaktivlik kifayət qədər deyilsə, bu sizin günahınızdır. Bunun üçün də dedik ki, kiçik auditoriyanı idarə etmək həmişə çətin olur. Və kiçik auditoriyalar daha çox kimlər olurlar? Kiçik auditoriyanı, məsələn, bu biznes akademiyasıdır və insanların sayı çoxdur. Kiçik auditoriyalar daha çox elə təlimlər olur ki, eyni peşəyə aid olan insanlar gəlirlər. Və sözsüz ki, onların çoxlu sualları var. Mən bilməyəm, siz hamınız biznes ünsiyyəti dərsi keçmişsinizmi? Amma biznes ünsiyyətinin sayəsində ekspert olan insanlar bugün bura yığışsaydı, mənim üçün daha çətin olardı. Çünki bilirəm ki, o insanlar həmin sayənin ekspertləridir və onların çox spesifik sualları var. Amma bu, böyük auditoriya olduğuna görə mənim üçün o qədər də çətin deyil. Bunun üçün deyirik ki, kiçik auditoriyada səmimiyyət yaratma və interaktivlik imkanı olduğuna görə və üçüncü olaraq, onlar daha çox mövzuya yaxın insanlar olduğuna görə bu bizdən çox məsuliyyət tələb edir. Auditoriyanın yaşını müəyyənləşdiririk, anlama, başa düşmə qabiliyyətini müəyyənləşdiririk və gözləntilərini müəyyənləşdirir. Gözləntini necə müəyyənləşdirir? Və niyə vacibdir bizim üçün? Məsəl üçün, mən bir təlimdə görmüşdüm ki, təlim ki, yaxlaşıb hər bir insana bazı bir vərəq vermişdi ki, orada öz expectationlarınızı, yəni gözləntilərinizi yazın. Təlim müddətində? Təlim müddətində. Amma o daha çox gələn təlim üçün lazımdır, yəni həmin təlim üçün deyil. Amma bu təlim vaxtı yox, təlimin planlaşdırılması mərhələsidir. Burada bizim imkanımız yoxdur insanlar görmək. İnsanlar görmür. Biz hələ planlaşdırırıq. Və planlaşdırmanın biz auditoriyanın profilinə hazırlanması mərhələsindəyik, ikinci mərhələ. Gözləntilər deyəndə, məsəl üçün, auditoriya gözləyə bilər ki, adi bir konsultasiya verəcək, yəni çıxış edəcək, çox tarifləyib, yəni keçirəcək. Məncə, exceeding expectation, yəni gözlənilənlər daha artıqı müəyyənləşdirmək olur. Auditoriya səndən bunu gözləmir və sən bunu edirsən. Biz burada, Ramil buradadır. Ramil buradasan? Hə, biz bir tərəf konsultasiya vermişdik, for season-da. Bilirdik bizim auditoriyanı, bizdən gözləyəcək, məsəl üçün, PowerPoint-un çıxış falan bir şey. Amma biz elə eləmədik. Biz prinsasiyanı bezdə hazırladıq, hansı ki onlar PowerPoint gözləyirdilər. Biz prinsasiya video əlavə elədik, hansı ki onlar bunu gözləmirdilər. Üç plus biz prinsasiya kreativ də əlavə elədik. Məsəl üçün, kağızda nəsə birimizə yazdıq, ya da əlimizə tutduq falan belə bir şey. Plus bir dənə, axırda bir dənə slide var idi, hansı ki
orada hamı yatırdı, prestasiya görə maraqsız olub. Yazılmışdı, thanks for attention. Məsələn, o elə bir şey idi ki, onlar bunu gözləmirdilər, həqiqətən. Amma bu gözləntidən daha çox sürprizdir. Yox, yəni onların gözləmədiyi bir şey idi. Sürpriz deyil mi? Gözləmədiyi bir şey onda nə olur? Gözlənti olmur, sürpriz olur. Yox, sürpriz başqadır. Sürpriz olur ki, biz onları nəsə verək, amma biz onu özümüz üçün eləmişik ki, orada birinci yer tutaq. Çünki siz özünüz dediniz ki, onlar onu gözləmirdilər. O zaman gözlənti hesab edə bilməri yaxın. Bu exceeding expectation, yəni gözlənilənlərdən daha artıq gözlənti. Okey, olsun bu kateqoriyaya salam ki, exceeding expectations. Amma auditoriyanın gözləntilərini müəyyənləşdirilməsi. Bir izah verim, sonra xanımlar sizə keçərəm. Bugün bayaq dediyim kimi, bu çox böyük bir sahə olduğuna görə mən məcburam ki, bunun içindən seçim. Sizin üçün. Bunun tərkibində var reportların hazırlanması, negativ mesajların hazırlanması, gündəlik mesajların hazırlanması, inandırıcı mesajların hazırlanması və təqdimatların edilməsi. Mən seçməliyəm bunun içindən. 2 saat ərzində mən nədən danışacağım? Sizcə nəyə görə təqdimatların hazırlanmasını mən seçdim? Kimə reportlar maraqlıdır, report yazılması? Bir neçə nəfər. Kimə maraqlıdır negativ mesajların yazılması? Sizin maraqlıdır. Kimə maraqlıdır gündəlik mesajların yazılması? Gündəlik adi e-mailların yazılması? İnandırıcı mesajların yazılması? Okey, daha çox. Bəs kimə maraqlıdır təqdimat çıxışların hazırlanması? Daha çox adam. Və buna görə də müəyyən gözlənti müəyyənləşdirirsən ki, bizim mühitimiz üçün və öz təcrübəndən də götürürsən ki, Azərbaycan mühitində təqdimatları hətta universitetdə oxuyan tələbələr və çox çətinliklə hazırlayırlar. Məsələn, Xəzər Universitetinin bakalavr səviyyəsində oxuyan uşaqlar daha yaxşı təqdimat hazırlayırlar, nəinki magistraturada oxuyanlar. Çünki magistraturada oxuyanlar başqa universitetlərdən gələnlərdir. Yəni, onlar o mühiti öyrəşməyirlər. Amma özündə oxuyan uşaqlar isə birinci kursdan onları məcbur edirlər hazırlamağa və məcburdurlar ki, onun pis yaxşı öyrənsinlər. Yəni, mən onlara təqdimatın hazırlanması ilə bağlı belə bir çətinliyim olmur ki, nəyisə başa salın və yaxud da tələbə gəlib demək ki, bir sizin PowerPoint-i bilmirəm, necə qurmaq lazımdır. Yəni, kənardan gələn uşaqlar bilmirlər onu, amma özündə oxuyanlar pis yaxşı eləyirlər, onlarda da səhvlər var, amma eləyirlər. Və bunun üçün müəyyənləşdirirəm ki, Azərbaycan mühitində siz çox güman ki, hər gün negativ mesaj yazmırsınız. Hər gün olmasa da heç olmasa həftədir bir dəfə. Siz hər gün report yaza da bilərsiniz, yazmaya da bilərsiniz. Bu, asılı da sizin oxuduğunuz yerdən və yaxud da gələcəkdə işləyəcəyiniz yerdən. Siz inandırıcı mesajlara düzdür, daha çox meyilliyir, amma heç də hamı inandırıcı mesaj yazma məcburiyyətində deyil. Yəni, bizə çox lazım deyil. Amma təqdimatın hazırlanması vacibdir. Çünki dərsdə də təqdimatla məşğulu, iş yerimizdə də məcbur, heç olmasa ayda bir dəfə müəyyən təqdimat edək. Və təqdimatlar həm də yazı stilinə kömək edir. Bunu da demək müəyyənləşdirirəm ki, onların gözləntisi çox güman ki, təqdimatların hazırlanması olacaq. Və buna görə təqdimatın hazırlanmasını seçirəm. Amma təqdimatın hazırlanmasında mən sizə təqdimatların edilməsi yox, onun planlaşdırılmasını seçmişəm. Çünki bizim mühitimizdə, yenə deyirəm, təqdimatı insanlar planlaşdırmırlar. Otururlar 2 saatin içində PowerPoint-də təqdimat hazırlayırlar və gəlirlər, təqdim edirlər. Yenə deyirəm, 70% iş hazırlanmaya gedir. Və görürsünüz, indi artıq biz müəyyənləşdirik ki, auditoriya profilini hazırlanması görür, nə qədər çətindir. 1, 2, 3, 4 və 5 punktumuz var bizim. Bu təkcə planlaşdırmada ikinci hissə olan auditoriya profilinin hazırlanmasıdır. Auditoriya profilini hazırlayandan sonra biz keçirik informasiyanı toplamağa. Və informasiyanı mütləq auditoriya haqqında nə toplamışıqsa, onun üstündə qururuq. Onun üstündə topluyuruq. Okey? Müvafiq ünsiyyət formasının seçilməsi yazılı olacaq, şifahi olacaq, yoxsa ki, online.
təqdimatın hazırlanması. Əsas ideyanı müəyyənləşdirirsiniz. Təsəvvür edin ki, siz, mən yox sizlərdən hansınızsa, biznes ünsiyyətində təqdimatların hazırlanmasını təlim edəcəksiniz. Sizcə əsas mesaj nə olacaq burada? Bugün mənim əsas mesajım nədir sizə? Təqdimatın hazırlanması onun əsas təqdim mərhələ ilə lazım olduğunu göstərir. Çox gözəl. Başqa? Peki, kimsə başqa cür mesajı alın. Bugünkü mesajım odur ki, təqdimatların planlaşdırılması və yazılması işin 70%-ini alır. Yalnız 30% təqdimatın edilməsidir. Biz buna deyirik, əsas ideyanın müəyyənləşdirilməsi. İdeya budur ki, mən sizə planlaşdırma və yazılma haqqında danışacağım. Və əsas ideyanı həmişə yadınızda saxlayın ki, yalnız bir cümlə olmalıdır. Maksimum halda iki cümlə. İki cümlədən çoxdursa əsas ideyanız, yəni əsas mesajınız, bu artıq auditoriyanı çaşdıra bilər. Ona görə həmişə bir, maksimum iki əsas mesaj verirsiniz ki, məsələn, bugünkü mesajın bayaq da dediyim kimi 70% iş planlaşdırmaya aiddir. Daha sonra isə məhdudiyyətləri nəzərə alırsınız. Bizim nə məhdudiyyətimiz ola bilər? İzah edin. Verilədən almaq çoxdur, amma vaxt çoxdur. Məsələn, bugünkü kimi. Okey. Onda nə edirik? Lazım hissələri götürürük, o bir hissələr çıxardır. Okey. Başqa nə məhdudiyyətimiz ola bilər? Ki, bunu da əlavə edir, bu da ola bilər bizim, buyurun. Texniki məhdudiyyətlər, çox gözəl. Həm böyükdə auditoriyanın bilik səviyyəsi ki, bir söz var, sən nəyə də danışsanlar, qabağındakı bilgiyə gələ, səviyyəsi gələ başa düşürsən, onu nəzərə almaq var. Bu ilə də elə qurulub ki, onu hamı üçün anlayışlı olursun. Buyurun. Bir şey yolu olur ki, sən çatdırmasan, hamı həm də alıb. Şifahi deyirsən, okey. Məhdudiyyətlər, daha sonra öz yanaşmanı seçirsən, xülasəni hazırlayırsan. Öz yanaşma da bu çox fərdi bir şeydir ki, siz hansı yanaşmadan istifadə edirsiniz, bu mesajla eyni ola bilər, hansı ki bir ya da iki cümlədən ibarət olmalıdır. Daha sonra xülasəni biz hazırlayırıq. Xülasə məndə deməzdim ki, doğrudan da çox effektli idi. Məndə xülasə oydu ki, mən bugün sizə nəyi danışacağım. Slaydlardan biri, başlanıcı slaydlardan biri oydu ki, təxmin etsə məlumat verdim ki, bugün biz nədən danışacağıq. Bu da oldu ki, biz təqdimatın planlaşdırılması, hazırlanması və vaxtımız qalsa onun təqdim edilməsi haqqında danışacağıq. Bunu siz mütləq hazırlayırsınız və xülasə kimi ikinci slayda qoyursunuz. Okay? İkinci ya üçüncü, birinci slayt həmişə olmalıdır. Sizin haqqınızda, daha doğrusu ad, yəni nə haqqında danışacaqsınız? Yer, tarix, bir də ki, sizin adınız. Sizin adınız burada ən vacibidir. Tarixi və yeri də özünüzdən asılıdır. İstəsəz istifadə edə bilərsiniz, istəsəz istifadə edəməyə bilərsiniz. Amma ad vacibdir, adı mütləq edə bilərsiniz. Bu haqda artıq qalmışdıq. Məsələn, ünsiyyət vasitəsinin düzgün qurulması liderlərin uğurlarının ən başlıca əlamətidir. Bu mesaj üçün bir misaldır. Və yaxud da təhsilin keyfiyyətini yaxşılaşdırmaq üçün ilk növbədə orta məktəb təhsilində islahat aparmaq lazımdır. Əgər siz bu haqda danışırsınız da, bunu formalaşdırırsınız, bir cümləyə salırsınız ki, artıq auditoriya bilsin ki, sizin mesajınız nədir? Nə haqda informasiya verirsiniz və yaxud da nəyə onları inandırmağa çalışırsınız? Müsahibələrin balanslaşdırılması jurnalist etikası üçün ən vacib elementdir. Bu da bir misal. Təqdimat üçün sizə verilən və yaxud da verilə biləcəyi vaxtı nəzərə alırsınız. Əgər sizə bir saat verilibsə, bir saat ərzində danışa biləcəyiniz mövzunu seçirsiniz. 2 saat, 3 saat haqqında danışa biləcəyiniz mövzunu seçmirsiniz. Çünki bu yarımçıq qalır. Və bunu necə müəyyənləşdiririk? Bir saatimiz var.
Bəlkə bir session alıqlarınızın maksimum nədərində də fikirləşməlisən ki, hansı poetlər əsində nə qədər vaxt ayıracaqsan? Yaxşı, punkları ayırdım, 4 dənə punk. Bəlkə punklardan başqa, həm də sual cavabı da nəzər almalısın. Çox gözəl suallar, amma sualları keçməmişdən qalan qayıdıq punklara. 4 dənə punktumuz var. 4 punkt haqqında mən 4 saat da danışa bilərəm, 20 dəqiqədə. Necə müəyyənləşdirəm ki, mən bu haqda necə danışacağım, nə qədər vaxt alacaq? Yəni, auditoriyanın gözləntilərini necə almaq lazımdır ki, auditoriya məndən nə dərəcə, nə gözləyir və tutaq ki, hansısa bir mövzu haqqında ona nə dərəcədə məlumat bilmək əhəmiyyətlidir. Bunu ortaq olaraq, həmin 4 punktun xərəkçinə tutaq ki, nə qədər zaman ayırsa və hansı çərçivədə, hansı əhatədə danışacaq. Bunu müəyyənləşdirib, həmin vaxtı olunduğunu təyin edəcək. Biz vaxtı təyin elədik. Bunu necə müəyyənləşdirəcəyik ki, biz buna bir saat lazımdır bizə? Evdə məşq edirik. Evdə mütləq məşq edirmək lazımdır. Məşqsiz heç bir zaman təqdimata gəlmirsiniz. Məşq çox vacibdir. Güzgünü qoyursunuz qabağınıza, böyük bir güzgünü. Böyük güzgüyə baxaraq danışırsınız. Bir gün, iki gün, üç gün, dörd gün görəcəksiniz öz-özünüzə, amma beşinci gün görməyəcəksiniz. Və təqdimatınız əla hazır alınandan sonra ümumiyyətlə görməyəcəksiniz. Amma güzgü çox vacibdir. Güzgünü qoyursunuz. Güzgü görürsünüz ki, sizin fikrinizi yayındırır, qoyursunuz kitabları, bir neçə kitabı, insan təsəvvür edirsiniz onları və onlara siz nəyisə təqdim edirsiniz. Əgər dostlarınız fikirləşirsinizsə, ciddi adamlardır və təqdimat zamanı sizə gülməyəcəklər, fikirlərinizi yayındırmayacaqlar, yığırsınız bir 10 dənə dostunuzu, 5 dənə dostunuzu, təqdimatı onlara edirsiniz. Çox vacibdir, gülməyin. Çox vacibdir bundan. Bunu bir dəfə, iki dəfə sizə güləcəklər, amma bunsuz çox çətindir. Siz gəlirsiniz və müxtəlif gözlər, müxtəlif insanların qarşısına heç vaxtı sizin təcrübəniz olmayıbsa. Siz çaşa bilərsiniz və o mühit belə deyə, o alışqanlığınız yoxdursa, çətin olacaq sizə. Ona görə evdə, hətta neçə ilin təlimçisisiniz belə, yenə də sizə lazımdır evdə məşq edilmək. Ki, birincisi, sağlıq müəyyənləşdirərsiniz, ikincisi, özünüzdə həyəcan qalmasın. Sual cavaba gərək. Sizin bir saat təqdimat vaxtınız var. Təsəvvür edin ki, evdə yaxşıca məşq eləmişsiniz, bir saat ərzində nə danışacaqsınız, artıq bilirsiniz. Bu bir saat ərzində biz danışmalıyıq mı? Yox, 50 dəqiqə danışmalıyıq, 10 dəqiqəni. Okey, 10 dəqiqəni, yəni sualları sonuna saxlayırıq. 50 dəqiqəni isə biz ayırdıq danışma. 50 dəqiqə durmadan danışmalıyıq mı? Yox, auditoriya nə əlaqə saxlanmaqdan əlaqə Necə eləyək ki, 50 dəqiqə içində yorulmasın onlar? Siz sualları verirsiniz, eyni zamanda dinləndik. Amma siz bayaq dediniz ki, 10 dəqiqə ərzində sual cavabı qəbul edəcəksiniz. Təbii ki, ekstradə yaşamda mənimə daha çox suallar olur. Amma elə də ola bilər ki, bütün proses boyunca suallar olur və sonra suallar qalmır. Aha, aydındır. Yəni, yadınızda saxlayın. Bu psixoloji bir şeydir ki, 20 dəqiqədən sonra sizə heç kəs qulaq asmayacaq. Hətta 20 dəqiqənin özünü belə bütövlükdə danışmayın, onda da sizə qulaq asmayacaqlar. Onun 6-7 dəqiqəsini danışın, bir sual verin. Sonra yenə 7 dəqiqə danışın, yenə bir sual verin. Yəni, sualları axıra saxlamaq o qədər də effektli deyil. Çünki ola bilər ki, həmin dəqiqə onların sualı ver və o sualı verib o başa düşmək istəyir ki, siz nəyi nəzərdə tutursunuz? Ona aydın olmadığı üçün o sonraki sizin nitkinizdən heç nə başa düşməyəcək. Ona görə sualları əvvəlcədən auditoriyaya deyin ki, mən təqdimat zamanı sual qəbul edirəm. Sonra saxlamayın. Yenə deyirəm, ən pis tərəfi odur ki, kimsə başa düşmürsə nə dediyinizi, o sona qədər heç nə başa düşməyəcək və siz o adamı itirəcəksiniz. Ona görə də onlara imkan yaradın ki, nəyə başa düşmürlərsə sorursunlar. Necə? Nə üçün? Çünki 5 saatda tutmurum. Məsələn, əvvəldən desən ki, son 10 dəqiqə sual cavabdır. Auditoriya 10 dəqiqə üçün Sən o 50 dəqiqəni verir, 1 saatdır sınışlar, auditoriyada nisbətən sual verir, kəsdirilməlidir, 1 saatdır sınışlarla sınırlar. Bu, əla məqamdır. Əgər siz mənim dediyim kimi auditoriyaya imkan verirsiniz, azadlıq verirsinizsə ki, onlar siz danışdığınız zaman sual versinlər, sizin adınız necə oldu? Bəhruzun dediyi kimi, ola bilər ki, 5 sual yox, 25 sual gəlsin. Necə onda biz kontrol edəyəm bunu? Yox, belə heç vaxt danışmaq olmaz, auditoriyada.
bəsdirin demək olmaz auditoriyaya. Mən daha sual qəbul edə bilmirəm auditoriyaya demək olmaz. Yəqin bu mövzuda məsələn 3 dərs var. Gözəl. Mən hal-hazırda 3 sual qəbul edə bilərəm. Qoyunlar inciməsinlər və bilsinlər ki, 3 sualdan artığını qəbul edə bilməzsiniz. Və yaxud bir sual qəbul edirəm. Görürsünüz ki, çoxdur suallar. Və deyirsiniz ki, mən çox təəssüf ki, 2 sual qəbul edə bilərəm və yaxud da 1 sual qəbul edə bilərəm. Amma o birilərini də unutmayın. Həmin insanlara mütləq söz verin ki, siz onların suallarını təlimatdan sonra cavablandıracaqsınız. Və bunun üçün də deyə bilərsiniz ki, digərləri öz suallarını mənə ünvanlaya bilərlər. E-mailımı, mən e-mail vasitəsilə cavab verəcəm. Amma bunu da belə deyək də, xala xətrin qalmasın deyə eləmirsiniz. Sonra mütləq insanlara cavab verirsiniz. Əgər eləməsiniz, bu sizin imicinizə çox pis yan vurur. Və başqa bir tərəfi var. Auditoriya, istənilən auditoriyada həmişə baş ağrıları olur. Baş ağrıdan insanlar. Yox, radikallığı nəzərdə tutmam. Yəni, insan belə deyək də, sualı ona görə verir ki, təqdimatçı çaşsın və yaxud da sual ona görə verir ki, təqdimatçı ilə məzələnsin. Yəni, sual, yəni, sualı var deyə vermir. Sadəcə pozmağa çalışır. O zaman nə eləmək lazımdır? Məncə o zaman hələ vasitə, məsələn, biri sual verir, adamın niyyətində sənin çaşdırmaq və nə qədər fikirlər. Onunla özünü dost edirsən, məsələn, çox əla, çox gözəl sualdır, həqiqətən nə gözlüyüm, sualmaq, bir sualdır, adam artıq bir sual verir. İkinci bir tərəfdə bir sual verir, sən onu cavabı bilmirsən sənə. Deyirsən ki, məsələn, sən bu məsələyə necə yanaşarsan, adam sualın özünə yönəlmişsən. Amma mən sizə deyim ki, onlar heç ağılsız deyirlər. Onlar bir 5 dəqiqə olsa həmin sualı yenə belə deyirlər ki, mənə aydın olmadı. Və yaxud elə sual verirlər ki, mövzuya heç bir aidiyyatı yoxdur. Biz onda nə deyirik? Deyirik ki, bu nə sualdır, mövzumuza heç aidiyyatı yoxdur. Demək olar ki, məsələn, yəni bu təlim prosesini pozmamaq üçün siz təlimdən sonra mənə yaxınlaşarsınız. Biz ona deyirsək ki, təlim prosesini pozmamaq üçün mənə sonra yaxınlaşar. Mən sadəcə özümdə düşündüyüm. Mən başa düşürəm ki, təlim poza bilərəm. Demək olar ki, təlimdən sonra... Amma bu sual sizin sayənizə aydın deyil. Siz təlimdən sonra da cavab verə bilməyəcəksiniz. Siz də tamam başqa cavab verin. Yenə deyirəm, siz onu fırladırsınız, o da sizi fırladır. Qaydır eyni sualı yenə verir. Fırladır, siz inanın, elə insanlar var. Fırladırlar. Bilmirəm deyə bilərik biz auditoriyamızı. Yox, bundan var. Deyə bilərik sən. Buna biz nə deyirik? Biz artıq bu peşəkar bir şey deyil. Siz sualı auditoriya ünvanlayırsınız ki, nə adamın xətrinə dəyməsi, nə də ki, özünüz o sualı bilmirsiniz, düzdürmə? Amma boynunuzu almırsınız ki, siz o sualın cavabını bilmirsiniz. Onu fırladırsınız və o adam da bundan mıcırlanır. O da fırladır. Auditoriyaya mən bilmirəm demək olar. Niyə olmaz? Niyə olmaz? Olmaz deyənlər. Niyə olmaz? Çünki sən hansı bir təlim aparırsan, sən necə deyim, avtoritetin olmalıdır. Sən necə deyim, baxmalılar. Bilməlidirlər ki, sən bu mövzu haqqda danışırsansa, sən deməli, hər şey ilgisən. Amma istənilən lider sizcə ensiklopediya biliyə malikdir? Olar, niyə olar xanım? Əslində, mənim hələ fikrimcə demək olar ki, məsəl üçün, bu mövzuya hazırlaşarkən, mən bu tərəfini, bu yönümdə, yəni araşdırma aparmışam. Yəni, bunu etiraf etmək lazımdır məncə. Onu etiraf edirsən ki, sənin hər hansı bir qrafdan verilən sualı yəni, axtarmamışsan, araşdırmamışsansa, məncə əksinə auditoriyanın o səmimiyyəti, auditoriyanı qazanmaq mümkün, yəni onların... Səmimi olaraq boynumuza alırıq. Almaq olar məncə və həmin o insan da artıq onu qəbul edəcək ki, bizəm ki, qeyri lazım suallar verir. Onu qəbul edəcək və məncə lider olaraq da onu qəbul... Sadəcə onun demək üsulu vardır, yəni onu elə çatdırmaq lazımdır auditoriya ki, auditoriyanı normal qəbul etsin. Hətta leksiyalarda müəllimlər ki, yəni leksiyanı aparırlar, düzgün cavab verə bilmirsinizsə, uç vaxşı verməyəsiniz cavabı. Yəni, deyəsiniz ki, mən bilmirəm bunu, gedir, mən özüm də araşdırıb, axtarıb, taparam da. Sizin dediyiniz məqama biz birazdan qayıdacaq. Amma burada bir nəfər dedi ki, adınızı zəhmət olması deyəriz. Rəhim dedi ki, hər bir təqdimatçının özünün məxsus müəyyən liderliyi olmalıdır ki, bu insanlar ona inansınlar, müəyyən
bu avtoritetliyi, avtoritarlığı olmalıdır dediğiniz kimi. Bəs bu halda bu vaxtı bizə ziyan vurur, bizi boynumuza alsaq ki, sualın cavabını bilmirik. Amma siz cavab verirsiniz, sonra gelib araşdırsalar. Amma başqa yolların da dedilər ki, əgər sualın cavabını bilmirsə fırladın, elə auditoriyanın özünə verin sualı, həmin insanın özünə verin. Düzgündür mü bunu eləmək? Olar mı? Olar yoxsa olmaz? Mükəmməl fərqəti, olar deyəndə başqa variant yox. Niyə olmasın? Amma siz sualı cavab vermirsiniz. Siz sadəcə onu ətrafında fırladırsınız özünüz qaçmaq üçün ki, qoyunlarda sizə qarşı inamsızlıq yaranmasın. Və auditoriyada çox spesifik sual olduğuna görə ya tamamilə fərqli, düzgün olmayan cavablar verirlər, hansı ki düzgün cavab deyil. Amma bu adam sizə sualı ona görə verib ki, cavab istəsin. Ola bilər məzələnmək üçün eləsin bunu. Amma sizin vəzifəniz suala cavab verməkdir. Məzələndiyini bilsəz də bilməsəz də. Qaçmaq olmaz. Və özümü qorumaq üçün, öz imicimi qorumaq üçün mən həmin sualı auditoriyaya yönləndirə bilmərəm. Çünki sual mənə ünvanlanır. Auditoriyaya yönləndirmək çox gözəl bir şeydir. Məsələn, dərslərdə sual mənə gələndə mən o interaktivliyi yaransın deyə birinci tələbələrə o sualı ünvanlayıram, həmişə olmasa da. Və yalnız onların cavablarının üstündə analiz aparırıq, görək kimin dediyi effektivdir, kimin dediyi yox. Və sonra öz cavabımı verirəm. Amma mənim cavabım yoxdursa, mən bunu ona buna yönləndirə bilmərəm və ya da həmin adama yönləndirə bilmərəm ki, və siz nə fikirləşirsiniz? Mümkün deyil, bu qeyri peşəkarlıqdır, buyurun. Yəni, batır o səviyyəsindən tamamilə dəhbə olmayan bir sual verirsiniz, sən ona cavab verə bilməzsiniz və cavab verməyə çalışmaq daha çox bir anlaşılır. Bu zaman ən yaxşı yolu nədir? Ən yaxşı yolu mən onu deyirəm ki, dolayısıyla ona o sualı həqiqətən mövcudə dərs olmadığını sübut etmək və pis çıxsa da həmin adamı sındırmaq. Biz insanları auditoriyanın içində o baş ağrılarını sındırmalı görsək olmaz. Olmaz. Qəti yol verilməzdir. Və təlimlərin bir çoxunda təlimə gələn insanlar mənə çox məşhur təlimçiləri misal göstərirlər Azərbaycana və deyirlər, GRBS-də dərs keçən filan kəsə tanıyırsınız, deyirəm tanıyır. Bilirsiniz o necə gözəl cavab verir buna? Mən çünki onlardan soruşuram ki, sındıraq, sındırmayaq. Onlar da deyirlər, sındıraq və sındırmaq üçün mənə misal çəkirlər. Bilirsiniz onlar nə edirlər? Əgər o tələbələr, o insanlar ki, gəlirlər təqdimatlara və başlayırlar mənzələnməyə, həmin o təqdimatçı var, adı nədir, filan kəs, filan kəs, o onu bilirsiniz qayıdın, o da onu sındırır. Nə onun öz metodları var da necə yəyir? Sındırmaq çox əsandır. Təqdimatçı xüsusi nitqə malik olan insandır və istənilən təqdimatçı, auditoriyaya gələn insan çox asanlıqla sındıra bilər. Amma çox qeyri-peşəkardır, çox qeyri-etikdir, qəti yol verilməzdir. Qəti eləmək olmaz. Yəni, hətta bilirsinizsə ki, bu adam sizlə məzələnir, onu sındırmaq olmaz. Bu adam sualı elə belə özü üçün verir ki, sadəcə pozsun, bu halda belə olmaz. Çünki sizin vəzifəniz sona qədər etik davranmalıdır və hövsələrə davranmalıdır. Sualı başqasına yalnız siz auditoriya o zaman yönləndirirsiniz ki, onlardan interaktivliyi gözləyəsiniz. Amma sonra özünüz cavab verməlisiniz buna. Əgər sualın cavabını bildirirsinizsə, çox səmimi şəkildə sadəcə deyirsiniz ki, bu mənim peşə sahəmə aid deyil. Aiddirsə də və detallı bilmirsinizsə, bu zaman söz verirsiniz o adama ki, çox təəssüf ki, mən hal-hazırda həmin sualın cavabını verməyə hazır deyiləm, amma mən sizə söz verirəm ki, e-mail vasitəsilə axtarıb tapacaq. Əgər sizin sahənizə aiddirsə, sahənizə aid deyilsə, sadəcə deyirsiniz ki, mən çox özür istəyirəm ki, bu mənim sahəmə aid deyil. Bu yalandan imicimi qoruyuram, liderəm deyə başqalarını istifadə etməkdən daha yaxşıdır. Mən bilirəm, siz haqlısınız ki, deyirsiniz ki, Azərbaycan mühitində bir inamsızlıq yarada bilər. Amma nəzərə alın ki, artıq Azərbaycan mühitində get-gedə dəyişir. Sadə bir şey deyim. İstəyirsən, mən sunulma sözü istifadə edəndə mənfi bir şey kimi başa düşür. Amma onu xüsus elə bu
formada eləmək olar ki, əslində həqiqətdə onu sındırmış və onun bütün yollarını bağlamış olarsınız, qayıdamayacaq sualına. Amma bunu heç kim bilməz. Məsələn, qabaqcadan o hallara hazırlaşabilirsiniz, hansı bir rəqibəm ya hansı bir günləri bir şey xatırlatmaqla o insanın, yəni, təkrar sualını bağlaya bilərsiniz. Yəni, bu qeyri-peşəkarlıqdır. Qeyri-peşəkarlıqdır. İstəyirsiniz həmin adamı belə güldürə-güldürə sındırasınız və yaxud da yolunu bağlayasınız. İstəyirsiniz hər şəkildə. İstənilən halda yol verilməzdir, olmaz. Sualı bilmirsiniz, deyirsiniz bilmirəm. Onun ətrafında niyə fırlanırsınız axı? Sualı o sizə bilmədiyiniz bir şeydir. Sizə niyə yaxın bilirsiniz ki, o adam hansı məqsədlə? Hətta o halda belə etmək olmaz. Sizin ən böyük vəzifəniz sona qədər hövsələli və etik olmalıdır. Yəni bundan o yana getmir. Axırıncı? Məncə, bir başa sual bilmirəm desəz, bu ana qədər olan bütün inanı sındırmış olasınız. Ondan sonra ağırçıdan heç çox ələ alınmazsınız. Sizi həm deyil... Dolayı yola cavab verməzsiniz. Həm haqlısınız, həm də haqsızsınız. Haqlısınız ona görə ki, bizim mühitdə elədir. Amma haqsızsınız ona görə ki, artıq dəyişir. Və fırlatmalı da insanlar ağlısız deyirlər, başa düşürlər. Ondan siz səmimi boynunuza alın. Çünki artıq cəmiyyət boynuna alan insan. Yox, mən hər şeyi bilə bilmərəm. Siz də bilə bilməzsiniz. Mən sizə öyrənməyə sizə sual verəcəm. Siz öyrənməyə bilməzsiniz. Bəli. Əgər siz bilmirsiniz, siz bütün yarın əksiniz. Bu çox normaldir ki, təqdimatçı hansısa kiçik bir şeyi bilməsin. Çox normaldir. Çünki yenə deyirəm, biz ensiklopediya deyilik. Və bizim bilmədiyimiz, qaçırdığımız məqamlar olur. Onu həmişə boynumuza almalıyıq. Yaxın mövzunu cavab verə bilərsiniz. Əgər həmin mövzunun içinə aid, məsələn, bu mövzu ilə bağlı minlərlə termin var. Siz o terminin birini gətirib mənə sual verəcəksiniz ki, biznes kommunikasiyasının içində belə bir termin var idi. Nədir o, Ayşə Əla xanım? Mən ona cavab verə bilmirəmsə, bu mənim bilinçsizliyimin əlaməti deyil. Çünki siz gedib seçibsiniz oradan elə bir şey ki, çox istifadə olunmur. Sizcə, sizə bir dəfə, belə deyək, sizi dolaşdırmaq üçün mövzudan kənar bir sual verən adam qarşısında bilmirəm, ifadəsini işidəndən sonra sizə kifayətlənəcək, yoxsa yox, ikinci dəfə də verəcək, üçüncü dəfə də verəcək, zaten onun məqsədi bəlkədir. Yox, siz əgər deyirsinizsə ki, bu mənim sahəm deyil və üzr istəyirsinizsə, o adam o ilə qani olur, bir də fırlanmır. Çünki siz artıq demişsiniz ki, bilmirəm. Amma siz, belə deyək də... Onun məqsədi də sizdən bilmirəm, almaqdır. Elə aldı da bilmirəm, aldı. İkinci dəfə yenə alacaq. İkinci dəfə mən yenə deyəcəm ki, bilmirəm. İkinci dəfə yenə deməliyim ki, bilmirəm. Və belə deyək, belə şeyləri özünüz üçün böyük problem hesab eləməyin. Çünki auditoriyada heç də hamı məzələnmək üçün gəlmir. Öyrənmək üçün gəlirlər. Və auditoriya, ağıllı auditoriyanıza, o sizin təqdimatınızdan artıq başa çıxır ki, siz sahə üzrə müəyyən biliyə sahibsiniz. Əgər sualların belə deyək, 7-8 sual gəlirsə, bu halda, yəni bugün tutaq ki, məhdudiyyətlərin nəzərə alınması ilə bağlı, siz mənə belə bir sual verirsiniz ki, bu düzgündür ya yanlışdır, bu sahədə, biznes kommunikasiya sahəsində düzgün və yanlış yoxdur. Bu sahədə var, effektiv, qeyri-effektiv. Mən heç bir zaman sizə deyə bilmərəm, yanlışdır ya doğrudur. Çünki siz haqlısınız deməkdir ki, Azərbaycan mühitində demək ki, mən sualın cavabını bilmirəm, haqlısınız burada. Amma mənim də öz argumentim var ki, artıq mühit dəyişir və bunu demək olar. Axırıncı sözünüzü də deyin ki, cəhətlə baxırsınız. Siz sual verirsiniz, sizə qayıt edək ki, sualın cavabını bilmək, nə fikirləşirsiniz? Çox maraqlı. Mən onu çox normal qarşılayaram. Çünki normal bir insan kimi, təhsilli bir insan kimi mənə məlumdur ki, bu insanlar istənilən, istəyirsiniz Harvard'ı bitirin, Oxford'ı bitirin, insanlar mövzu üzrə hər şeyi bilmirlər. Və unudun, bu sovet metodologiyasında ki, bir insan bir sahə üzrə hər şeyi bilir, bilmir. Mən biznes ünsiyyətini daha çox təqdimatlar üzrə mütəxəssisim. Çünki mən o sahəni digərlərindən daha yaxşı bilirəm. Yəni, qərb mühiti belədir. Və artıq inkişaf eləmiş mühitlərdə bu belədir. Və buna görə də mən bugün, düzdür, əsas məqsədim o deyil ki, mən bunu yaxşı bildiyimə görə sizə keçirəm. Əsas məqsədim odur ki, mən fikirləşdim, sizə bu daha çox vacibdir. Bunun üçün seçmişəm. Amma biznes ünsiyyətinin içində var çoxlu, belə deyək, emotional intelligence deyilən bir şey var. Emotional intelligence sahəsi, mən o sahə ilə çox məşğul olmuram. O sahə ilə məşğul olmadığıma görə də, siz o sahə ilə bağlı mənə sual versəz, mən o suala cavab verə bilməyəcəm. Baxır sualı sözünüzü, amma suala cavab verə bilməyəcəm. Çünki götürün siz bu qədər böyük bir sahəni, siz necə hər şey haqqında bilə bilərsiniz. Və bunu çox normal, etik şəkildə deyirsiniz ki, mənim sahəm daha çox bu olduğuna görə, mən bu sahə üzrə mütəxəssisləşmişəm.
fizikada heç də hamı bütün fizika üzrə mütəxəssis deyil. Okey? Bəs mənfi komment olsa necə deyəcəksiniz? Necə mənfi komment? Kimsə deyir ki, sizin prinsipasiyanız zəifdir, yəni belə deyir. Siz onu sadəcə çıxmamağa qarşı verirsiniz. Biz təşəkkür edirik. Onu sadəcə çıxmamağa qarşı verirsiniz. Çay və kofi fəsiləsini nəzərə alırıq. Niyə nəzərə almalıq? Çay və kofi fəsiləsində yanlış olan nədir? İnsanlar bir şey qarşı Gələndə fikirlərə çaydadır, kafedədir. Yəni, siz söhbət edirlər, o söhbətin təsiri altındadırlar. Müəyyən punktu yarıda qoymaq olmaz. Punktu tamamlayıb sonra gitmiyorlar. Çünki yarısını izləyirsən, sonra gelir çay kofeyi, ağlı gedir başqa yerə. Gələndə, oca qaldığımız yerdən başlayanda bu adam uçatmır, əvvəlki bitirir. Okey, bu yaxşı məqamdır ki, əgər çay kofe fəsiləsini çıxacaqsınızsa, nitki bitirirsiniz ki, sonra artıq başqa punkta keçirsiniz. Amma başqa bir tərəfi də var. Çay və kofi fasiləsindən sizə 10 dəqiqə verilibsə, nə qədər, nə sonra gəlirsiniz? Düz 10 dəqiqədən sonra gəlirsiniz mi otağa? Bir də deyək də, 50% hallardır. 50%-də 15 dəqiqə çəkir. Əgər sizin auditoriya üçün etdiyiniz təqdimat çay və kofi fasiləsindən sonradırsa, nəzərə alın ki, auditoriya 10 dəqiqə verir, 20 dəqiqə keçəcək. 20 dəqiqəni, oradakı 10 dəqiqəni kəsirsiz, atırsınız qurban kimi ki, onsuz da 1 saatlıq təqdimatımda yalnız 50 dəqiqəni istifadə edə biləcəm, 10 dəqiqə çünki kofi və çay fasiləsinə gedə bilər. Yəni, bu məhdudiyyətdir. Amma ola da bilər ki, auditoriya almanlar kimi çox punktualdır, düz 10 dəqiqədən sonra gəldi, siz 10 dəqiqəni kəsib atmışsınız. Nəyinə doldurucuysun? İlk hissə barədə suallar almaqdır. Suallar, o kəsib atdığınız 10 dəqiqəndə nə iləsə hazırlıqlı şəkildə doldurmalısınız. Hazır gəlməlisiniz ki, əgər mən, yəni düzgün vaxtında hamı gəlsə və bir saatlıq etməli olsa, 10 dəqiqəni ilə dolduracam. Onu da belə ata bilməzsiniz ki, əş, sual cavab eləyərik də. Auditoriya var ki, deyirsən, sualınız nədir, hamı susur. Və auditoriya var ki, məsələn, 10 dəqiqəniz var. Bu 50 dəqiqəni istifadə elədiniz, hamı vaxtında gəlib, 10 dəqiqəni də istifadə eləməlisiniz. Çünki 10 dəqiqəni o birisi trenerə deyə bilməzsiniz, gəlsən, keçib edərsin. Çünki sizin vaxtınız var, onun o əlbəttə gəlməyəcək. O başlayır 11-də, siz isə başlamalısınız 10-da. Və bunu heç vaxtı etibar eləməyin ki, mən gələcəm, deyəcəm, sualınız nədir, cavab verəcəm. Auditoriya sizə qəti sual verməyə bilər. O zaman neyin edin? Ondan əzəlki nitqindən və təkrarlı kimi insanlara məlumat edilə bilərəm ki, orada çay fasiləsində itirdikləri məlumatı yenə qaytarırlar. Yox, siz çay fasiləsindən qabaq heç nə itirməmişsiniz. Çünki siz öz nitqinizi başlamışsınız çay fasiləsindən sonra. Heç nə itmir orada. Mövzunla əlaqədar özünüz suallar yarada bilərsiniz, özünüz sual verə bilərsiniz. Əlində bir laxıqdır. Hansı sən də oldular? Əli, amma həmin o danışığı hazırlamaq hazır deyilsiniz ona. O zaman necə olacaq? Əli, 50 dəqiqə danışdı. Gözdən nə qədər sıralı oldu xəbəriniz vardı. Sadəcə bir səni daha dolduracaq. Yəni ki, siz bu dəqiqə 10 dəqiqə axı nədirsə, hansı punkt haqqında 10 dəqiqə danışdı, 15 dəqiqə danışdı. Amma siz nitqi axı tamamlamışsınız. Çünki sizin planınız bu idi. Mən bir saatin içindən 10 dəqiqəni kəsdim. Çünki bu kofi və kofi və çay fasiləsinə gedə bilər. Amma sonra gördünüz ki, yox, hamı vaxtında gəlir. Və o 50 planlaşdırılan kimi 50 dəqiqədə bitirmişsiniz hər şeyi. Mənim, yəni bitib. Sizə təqdim edəcəklərim budur. Ondan sonra davam edirik nitqə. Bundan sonra nitqə davam edirik mi sizcə? Bəlkə kimsə tərəsini Sizin dediyiniz kimi, auditoriya sizə sual vermirsə, siz onlara sual verirsiniz. Və əgər sizin kəsib atdığınız vaxt 15 dəqiqə idisə, 15 dəqiqənin içində bir case study yerləşdirirsiniz. Görürsünüz ki, sual gəlmir, hamı yatır. Bir də case study qoyursa slayda, deyirsiniz ki, oxuyaq, onu müzakirə edirik. 15 dəqiqə uzun seçməm. Necə? Case study müzakirəsini 15 dəqiqə. 15 dəqiqə ərzində müzakirə edə biləcəyimiz case-lər də var. Məcbur deyil, hamı bir-bir danışsın. Sadəcə bu fikirləri olduğu olsun ki, oxusunlar və fikirlərini bildirə bilsinlər. Və yaxud da hazır suallarla gəlirsiniz ki, siz onlara sual verəsiniz. Okey? Bir də bizim mühitimizdə o baş vermir, amma böyük konferensiyalarda, məsələn,
BMT-nin keçirdiyi konferanslarda filan da, orada yəqin ki siz izləmişsiniz bu yaxınlarda Angela Merkel'lə Putin görüşəndə orada bir neçə xanım müdaxilə eləmişdilər. Belə müdaxilələr olur, yəni bunu da gözə ala bilərsiniz ki, belə müdaxilə olanda da bir 10-15 dəqiqə gedəcək sakitləşmək üçün. O çox təsadüfi hallarda olur ama. Bu aslında da siz nə dərəcədə böyük bir tədbirdə çıxış edirsiniz. İki yanaşma var. Birbaşa yanaşma və dolayı yanaşma. Məni zəhmətə keçməmişdən qabaq sizinlə müzakirə edeyim. Nədir birbaşa yanaşma və dolayı yanaşma? Bu mesajın çatdırılması təkcə təqdimatda deyil, yazılı ünsiyyətdə də. Buyurun. Birbaşa yanaşma olabilər ki, birbaşa məsələyini nasıl izləyirsiniz? Dolayı yanaşmada məsələni birbaşa izah eləmişsiniz, bir case study verirsiniz. O case study-dən çıxan nəticəyə əsasən deyirsiniz ki, buna əsasən bu fikir demək istəyir və ya burada belə olduğuna görə və ya hansısa bir hadisəni və ya hansısa bir prosesi izah eləmək vasitəsilə fikir çatdırır. Çox gözəl. Yəni ki, mesajınızla başlayırsınız, əgər birbaşa desəm. Mesajla başlayırsınız. Əsas mesaj odur ki, bugünkü bizim mesajımız 70% iş gedir planlaşdırmaya. Amma mən dolayı yoldan istifadə edirəmsə, mesajı çatdırmamışdan qabaq, xüsusi bir situasiya vururam. Həmin o situasiyanın içində sizin dediyiniz kimi nəticə çıxır və ondan sonra mesajı verirəm ki, gördüyünüz kimi 70% iş düşür planlaşdırmanın üstünə. Birbaşa demirəm bunu. Nədənsə istifadə edirəm, belə deyil də, dekor edirsən kənarlarını, onu daha yaxşı çatdırmaq üçün, belə deyil, daha effektiv çatdırmaq üçün, ətrafında fırlanırsan, hazırlayırsan auditoriyanı, ona söz keçirsən mesajı. Buyurun. Dolayı yanaşma sanki biraz daha riskli deyil, yəni hamı onu tutmaya bilər, sırf lazım olmaq üçün. Dolayı yanaşma o demək deyil ki, siz belə deyil, mesajı gizlədirsiniz, mesajı gizlətmirsiniz. Sadəcə mesajın ətrafında fırlanırsınız, sonra gəlirsiniz ona. Amma birbaşa olanda isə birbaşa mesajı verirsiniz. Birbaşa. Əslində dolayı daha effektivdir. Çünki siz auditoriyanı o həmin o mesajı götürmək üçün o situasiya qurursunuz, onları hazırlayırsınız və ondan sonra mesajı verirsiniz. Amma siz hər dəfə istifadə edə bilməzsiniz. Dolayı və yaxud da birbaşadan. Əgər bizim təqdimat üçün 8 dəqiqə vaxtımız varsa, dolayıdan istifadə etməliyik, yoxsa birbaşadan? Niyə? Necə? Effektivliyi sual altındadır. Çünki yenə deyirəm, dolayı daha effektivdir. Sadəcə vaxtımız yoxdur. Əgər vaxtımız yoxdursa, qısa vaxt ərzində mesajı çatdırmalısınızsa, o zaman istifadə edirsiniz birbaşadan. Çünki mesaj birinci gəlir. Vaxt yoxdur. Amma vaxtınız varsa, onun ətrafında bir xeyli gəzirsiniz, ondan sonra mesajı verirsiniz. Bir də, əgər sizin məqsədiniz, bayaq dediyim kimi, informasiya verməkdirsə, əsas informasiya verməkdirsə, o zaman dolayı yanaşmadan çox istifadə etmək məsələri deyil. Əgər siz inandırmaq istəyirsinizsə, məsələn, nəyisə satmaq, nəyisə verilir, servisinizi müəyyən cəlb eləmək istəyirsə, o zaman dolayıdan istifadə edirsiniz. Çünki birbaşa mesaj o qədər də çatmır insanlar. Onlar inanmalıdırlar ki, sizin verdiyiniz mesaj doğrudan da ən effektividir. Əgər məqsəd məlumatlandırmadırsa, birbaşa yanaşma, məqsəd inandırmadırsa, dolayı yanaşma. Əsas mesajınızı yazın, fikirlərinizi sıralayın. Təqdimatdan mütləq maraq oyunacaq ad seçin. Və təqdimatın içində, yəni slaytlarda verəcəyiniz punktları mütləq sıralayın. Və bu punktlar nədən ibarət olmalıdır? Cümlə yaza bilərik biz punkt əvəzinə? Sual da ola bilər, sual olmayan da bilər. Həmişə sual olmur. Bir neçə sözdən ibarət ola bilər. Əgər çox vacibdirsə, cümlədən istifadə edirsiniz. Amma çox təsadüfi hallarda cümlələrdən istifadə edirik biz. Məsələn, əgər danışıramsa birbaşa və dolayı yanaşma, o zaman sadəcə yazıram birbaşa yanaşma, dolayı yanaşma. Yəni, mənim iki punktum var. Onun ətrafında izah edirəm. Cümləni yazmıram ona ki, birbaşa yanaşma budur, dolayı yanaşma budur. Bunu öz nitqimdə deyirəm, ora yazmıram.
Bunlar sual cevaptır, üstündən tez keçirik. Planlaşdırmanın neçə yol oldu? Deyin zəhmət olmasa. Birinci nə oldu? İkinci? Daha sonra? İnformasiyan seçilməsi. Sonra? Müvafiq ünsiyyət vasitəsi. Bizim nə qədər vaxtımız var sizin? 15 dəqiqə? 15 dəqiqə. Gözəl. İndi bir balaca danışaq yazılmayla bağlı. Siz bölüşünüz təcrübənizi. Artıq informasiyanı, belə deyək, planlaşdırmanı etmişsiniz. Planlaşdırma hissəsi bitdi. Siz öz vəziyyəti təhlil etdiniz, auditoriya müəyyənləşdirdiniz, informasiyanı topladınız. Artıq bilirsiniz hansı yollardan istifadə edəcəksiniz. İndi vaxt gəlir çatır yazmağa. Struktur nədir? Sizin strukturunuz nədir təcrübənizdir? Introduction, body, conclusion. Bir Azərbaycanın tərcüməsi. Giriş, əsas hissə və son. Giriş, əsas hissə və son. Girişdə nə yazırıq? Buyurun. Əvvəl titulun slide olmalıdır və harada təlimin adı və mənim adım yazılıb. Ya da yer, vaxt ola bilər və məncə iki slide-dan ibarət olan. İkinci də slide olur, presentation agenda. Yəni, xülasə, ki, nədən danışacaq? Content necə istəyirsiniz adlandıra bilərsiniz? Birincidə mütləq olmalıdır, təqdimatın adı, sizin adınız, bu ikisi çox vacibdir. Və kim təşkil edirsə həmin təlimi, onun da adını yazmağınız məsləhətdir. Məsələn, bugün, mən bunu Azərbaycan ne deyirəm? US Educator Azərbaycan Alumni Association bunu təşkil edibsə sizin üçün, təqdimatçı bunu geriyə yazsın. Ola bilər, olansa şirkəti təmsil edəsin öz işində. Mən bir neçə agentliyi təmsil edirəm, onun adını yazmırıq. Sizi kim bu təlimə gətirib, kim onun təşkilatçısıdırsa, onu yazırsınız. Adınız mütləq vacibdir və adınızı böyük həflərlə hamının belə gözünə girəcək şəkildə yazmayın. İngilizcə desək, modest olun. Amma adınızı çox balaca da yazmayın. Çünki siz vacibsiniz, özünüzə hörmət edin. Ən böyük şriftlə olmalıdır həmişə təqdimatın adı. Təqdimatın adı olmalıdır. Qrup şəkilində olanda da. Necə? Vacib deyəm, girişdə adı qeyd edir. Qrup şəkilində olsa, necə isə? Qrup şəkilində olanda mütləq adı qeyd edilməlisiniz. 8 nəfərdirsə, 8 nəfərin də adını qeyd edir. Sonda qeyd edilsə? Sonda qeyd etmək sizdən asılıdır, amma başlanğıcda qeyd etmək vacibdir. Sonda qeyd etmək o fərdi bir şeydir. İstəyirsiniz, yazın ki, bu insanlar bunu təqdim edirlər, amma başlanğıcda mütləqdir. Birinci slayda mütləq gəlməlidir, buyurun. İlk slayda təqdim və nə qədər görüntüdə olmalıdır. Çünki ilk səhvə adı qoymaq, bilmirəm, nədədir, effektiv olur. Çünki birinci bağışlayanda fikirlər tam da toxuslanmış olur. Və adətən deyilir ki, birinci xüsusun 30 saniyə içərisində vacib məlumat ötürmək olmaz. Birinci 30 saniyə içərisində yox, birinci 5 dəqiqə ərzində məlumat ötürmək olmaz. Çünki birinci 5 dəqiqə ərzində auditoriyanın kiçik hissəsi hələ haradadırsa, harada fikir yayınır, haradasa uçur fikir, nəsə haqqında fikirləşir, sizə qulaq asmır. Böyük hissəsi isə sizə baxır və sizi təhlil edir. Çünki onların gözü öyrəşməlidir axı sizə. Saçınızı, qeyminizi, makyajınızı, səsinizi biraz qulaq asır, onu analiz edir, həzm eləməyə çalışır. Ona görə 5 dəqiqə ərzində biz məlumatı vermirik. 5 dəqiqə ərzində onun bir yarısını danışırıq. Məsələn üçün, bugün necə gələ bildiniz, bugün bilirsiniz, yollar bağlıdır. Bir çətinliyiniz oldu mu? Biraz sualla başlayırsınız. Yəni, çalışmalısınız ki, 5 dəqiqə ərzində çox səmimi bir mühit yaradırsınız. Yalnız 5 dəqiqədən sonra informasiya verirsiniz. Yəni, 5 dəqiqə ərzində tez-tez mən filan kəs, filan yerdə oxumuşam, filan təhsilim var və 5 dəqiqə içində əsas mesajı verirsinizsə, onlar onu anlamayacaqlar, çünki sizə qulaq atmırlar, hələ sizi həzm edirlər. Və əsas mesaj da həmişə ya ikinci, ya üçüncüdə olur. Buyurun. Təlimət vardınız bir saat, ortada 10 dəqiqəlik coffee break oldu, hamı 10 dəqiqə vaxtında gəldi, sonra başlamalısınız coffee breakdən sonra nə qədər müddət olmalıdır adaptasiya üçün? Elə coffee break gəldi, amma eləşdi, başlaya bilərsiniz. Yaxşı sağ olun, yox. Coffee breakdən sonra da birbaşa başlamaq olmaz. Bayaq dediyim kimi, coffee breakdə çox maraqlı söhbət olubsa, onlar sizə qulaq asmırlar. Və
yaxud da yedikləri piçin yanı. Orada giriş necə edirlər? Orada da eyni cür giriş edirsiniz. Bir balaca lazımsız, yəni hətələn-pətələn danışmırsınız, hər nə haqqında istəyirsiniz. Yəni əsas məlumatı vermirsiniz. Onun da üçün də siz əvvəl nə danışmışsınızsa, onu yığcam şəkildə xatırladım onlara. Ki, Coffee Break-dən qabaq biz bunları sizlə müzakirə etmişdik. Yəni o məlumatı onlar ötürsələr də böyük faciə deyil. Onsa Coffee Break-dən qabaq ona qulaq asmışdılar. Buyurun. Ümumiyyətlə, bəzən son dövrlərdə də istər yazıçılar olsun, istər təqdimatçılar olsun, bir şeyi izah edəndə lap axıraqa edirlər, lap sona. Nəticəni deyirlər, hamı üçün maraqlı olur o nəticəyə necə gəlir. Sonra bir-bir o həmin qıfırları açırlar ki, bu, sonra bu nəticəyə. Məsələn, bir çox əsərlərdə də bu qədərdir. Ən son səhnədən və ya filmlərdə ən son səhnədən bir problem göstərirlər, hamı üçün maraqlı olur və ilk kəndə başa düşürlər. Daha sonra başa düşürdüyüz daha çox maraqlı. Nəticə. Təsəvvür edin ki, mən sizə belə bir təqdimat edirəm. Ali təhsilin səviyyəsini yaxşılaşdırmaq üçün ilk növbədə islahatlar aparmalıdır orta təhsildə. Bu mənim mesajımdır. Və artıq nəticəni bilirsiniz. Maraqsız olacaq, siz ciddi növbə. Məsələn, bugün sizə deyirəm ki, təqdimatın hazırlanmasının 70%-i təqdimatdan qabaqki mərhələyə aiddir. Siz artıq nəticəni dediniz. Nəticəni dedim, belə başladım. Nəticəni deməliyim, çünki mesaj budur. Bu sizə marağı azaltdı. Marağı azaltdı sizdə. Nəticə marağı azaltmır. Sadəcə siz o nəticəni o şəkildə verirsiniz ki, o insanlara maraqlıdır ki, siz bu nəticəyə niyə gəlmirsiniz? Yəni, o şəkildə mesajı çatdırırsınız ki, o şəkildə qoyursunuz ki, bu insanlara maraqlı gəlsin ki, necə olur ki, axı təqdimatın özü vacibdir, niyə 70% əsas işdir? Okey? Özünüzü təqdim etməyə hazırlaşırsınız, təlimin adını deyirsiniz, nədən danışacağınız məlumatların siyasını açıqlayırsınız, hansını ki, xülasə edirik və əsas mesajı verirsiniz. Auditoriya sual verərək onları müzakirələrdə iştirakını aktivləşdirirsiniz. Auditoriya həmişə deməlisiniz ki, sualları sonda alacaqsınız, yoxsa təlim vaxtı. Mütləq bildirin onlara. Qoyun onlara məlumatı olsun ki, təqdim zamanı, təqdimat zamanı sual vermək olar. Bu giriş hissəsidir. Əsas hissə. Əsas hissədə başlıq və ağ boşluq hissədən istifadə edirik və sıralamaq. Ağ boşluq hissə eşitmişsiniz mi? White space deyilir İngilizcə. Nədir white space? Sadəcə title var mı? Yox, title white space deyil. Məncə o title-lar, o title-i izah edən şeylər arasında. Burada nədir? Baxın, mənim slide-ımdır. Nədir burada white space? Siz deyin, tabi. White space nədir burada? Yazı olmayan. Bu hissə, mütövlükdə bu hissə. Bu white space-dir. Niyə bu vacibdir? Auditoriyanı çaşdırmamaq üçün, bir də ki, onların da gözlərini yormamaq üçün, onlara nəfəs almağa imkan vermək üçün ağ boşluq vacibdir. Bunun üçün də slaydı biz məlumatla doldurmuruq. Cümlələrdə istifadə eləmirik, ona görə yox ki, bu olur. Cümlə qətiyyən olmaz. Çünki cümlə, slayd cümlə demək üçün deyil. Slayd sadəcə sizin üçün nədən danışacağınızı sizə xatırladan əlavə köməkçi vasitədir. Slayd danışmır, siz danışırsınız. Və auditoriya üçün də köməkçilik, o bilir ki, bundan sonra nə gələcək. A boşluğu biz buna deyirik. Başlığı bildiniz, yəni əsas hissə başda yazmağı, sıralama. Sıralama çox vacibdir. Məndə sıralama o dərəcədə effektiv deyil, çünki mənim kompüterimdə olan nöqtələr həddindən artıq xırdaydı. Bunlar sıralama üçün olan vasitələrdir. Bullet point. Azərbaycan nə bilməm, nə deyir? Təxminən bilirsiniz də, qalıçıqı deyirik, ya tickle. Müxtəlif vasitələri var bunun. Bunların içində ən effektiv olanı nöqtədir. Balıd. Mən bir sualım var. Məsələn, o yazmışsın, başlıq, ağ, boşluq, sıralama. Bunu şriftin böyük yazsa, hansıda ya orta, böyük şriftdən ortada yazsa, daha effektiv olar, yoxsa böyük? Əsas hissəni deyirsiniz siz? Yox, məsələn, üç punktları ayırmışsınız. Başlıq, ağ, boşluq, biz bunların hamısını ortada yazsaq. Məsəl üçün, onun şirkin böyüdür, ortada yazsaq. Gəyəm,
ortadadır. Siz deyin. Şirifliklə bağlı razıyam sizdən. Böyük olsa daha yaxşı olardı. Amma gətirib biz əsas başlıq hisslərini şirifli qədər eyni eləməli deyilik. Siz bunu görürsünüz. Atada oturanlar siz görə bilirsiniz o yazını. Əgər onlar üçün problem deyilsə görməkdə, deməli normaldır. Ortada qoymaq, ortada qoymaqla bağlı siz mənə deyin. Çünki mən heç kəsin zövqünə diktə eləyə bilmərəm. Ortaya yerləşdirilir, necədir? Biraz səliqəsiz görsənirəm. Ya da bizim oxuduğumuz bütün kitablar, bütün tekstlər ortada deyil axı. Biz ortaya nəyə yerləşdiririk? Başlığı yerləşdiririk. Headline, sub-headline, title. Sub-title. Yəni, belə punktları yerləşdirmirik. Okay? Sıralama çox vacibdir. Sıralamanın qarşısında işarələrdən istifadə etmək çox vacibdir. Çünki bəzən elə, siz orada 4 punktdan istifadə edirsinizsə, və onu sıralamamışsınızsə, sıralama, daha doğrusu sıralamışsınız, amma qarşısına işarəni qoymamışsınızsə, onlar oradan 2 dənə mesaj götürəcəklər, fikirləşəcəklər, ya 2-dir, ya 3-dir. Elə çətinlik yarana bilər. Ona görə də auditoriya kömək eləmək üçün, onlar çətinlik salmamaq üçün mütləq bu işarələrdən istifadə edir. Əsas hissədə keçid sözlər, hansı keçid sözlərdən daha çox istifadə edirsiniz? Məsələn, mən danışırdım auditoriyanın profilinin hazırlanması, hansı ki ikinci punktdur. Danışdıq, sizinlə müzakirə elədik, izah elədim. Sonra keçirəm informasiyanın toplanmasına. Necə? Belə deyək də, bu insanlar hal-hazırda fokus olublar auditoriyanın profilinin hazırlanmasında. Demək deyirəm, auditoriyanın profilinin hazırlanmasının sonuncu heç demirəm sonucu. Və auditoriyanın profilinin hazırlanmasında gözləntilərə də fikir verməlisiniz. Gözləntilərə müzakirə elədik. Sonra test slayda basıram, keçirəm digərinə, informasiyanın hazırlanmasına və bu haqda danışmağa başlayıram. Amma onların fikri hələ o birisindədir. Hələ ora gəlib çatmaq üçün onlara imkan yaratmıram. Bunun üçün biz istifadə edirik keçid sözlərindən. Keçid söz həm insanlara nəfəs almağa imkan yaradırıb, həm də artıq onlar üçün müəyyənləşdiririk, məlumat veririk ki, mən başqa punkta keçirəm. Düzdür, slaydla məlum olur ki, başqa punkta keçirsiniz. Amma onu sözlə də ifadə eləməlisiniz. Hansı keçid sözlər bilirik? Necə? Keçid sözlər. Necə? Növbəti slayd. Sonuncu slayd. Bu haqda bu qədər. Bundan əlavə. Yaxşı. Davam edirik də demiyorlar. Futbol istifadə edirlər. Keçid sözlər bunlardan istifadə edə bilərik. Bu yalnızca slayddan slayda keçmək üçün deyil. Ola bilər ki, siz hansısa tərəfdarı olduğunuz bir teoriya haqqında danışırsınız. Amma istəyirsiniz ki, sizin auditoriyanız ona əks olan başqa bir teoriyanda bilsin. Bu zaman xüsusi keçid sözləri var. Məsələn, deyirsiniz ki, mən bunun tərəfdarıyam, lakin başqa nəzəriyyəçilər bunları iddia edirlər. İndi bu keçid slayddan slayda keçmək deyil. Bu, eyni zamanda da göstərir ki, siz artıq başqa bir fikri izah etməyə çalışırsınız. Bununla belə, bunun üçün, buna görə, halbuki buna baxmayaraq, buna zidd olaraq, bundan başqa, üstəlik, ondan əlavə, baxmayaraq, nəhayət ki, keçid sözlərin sayını uzada bilərsiniz, istədiyiniz qədər eləyə bilərsiniz. Mən öz istifadə edirlərimi daha çox yazmışam. Auditoriyanın maraq dairəsinin mövzunu sözsüz ki, uyğunlaşdırmaq lazımdır. Auditoriyadan nə sual gələ biləcəyini əvvəlcədən təxmin edə bilərsiniz. Sözü çox çətindir, amma biraz bu haqda fikirləşə bilərsiniz ki, əgər bu insanlar hələ tələbədirlərsə və bir çoxu bakalavr tələbəsidirsə, və bir çoxu belə deyə götürürsünüzsə, məlumatınız varsa ki, dövlət universitetlərində oxuyursunuzsə, təxmini müəyyənləşdirirsiniz ki, nə suallar gələcək. Bu həmişə alınmır, amma
çoxlu məlumatınız varsa auditoriya ilə bağlı, o zaman mənəşdirə bilərsiniz. Aydın danışmağa çalışın və gəlirik sona. Sonda biz hər şeyi yenidən xülasə şəklinə salırıq. Nə haqqında danışmışıqsa onu təkrarlayırıq. Bugün biz sizinlə nə haqqında danışdıq? Planlaşdırılması və hazırlanması. Amma edilməsi deyil. Edilməsinə vaxtımız qalmadı. Biz təqdimatların planlaşdırılması və yazılması haqqında danışdıq. Bu işimizin neçə faizidir? 70 faizi. Planlaşdırmada 5 əsas məqam hansıdır? Bu 5 məqamın içində ən vacib hansıdır? Auditoriyanın profil hazırlaması və informasiyanın toplanması. Bu iki ən vacibidir. Əsas fikirlərinizi təkrar edirsiniz. Misal, beləlik ki, PowerPoint təqdimatının hazırlanması və yazılması sizin fikirlərinizin daha effektiv çatdırılması üçün ən əsas addımdır. Bizim mesajımız isə oydu ki, təqdimat və yazılma 70% vaxt alır. İşin 70%-ini biz sərf edirik planlaşdırma və yazılmaya. Motivasiya yaradırsınız. Motivasiyanı sual anda yarada bilərsiniz və yaxud da özünüzün seçə bildiyiniz başqa hər hansı bir yolla. Bu, fərdi bir şeydir. Çağırışlar edirsiniz. Çağırışlar edirsiniz ki, təqdimatın yazılmasına və planlaşdırmasına daha çox vaxt sərf edəsinlər. Mail çağırış bir mesajla, iki mesajla onu ötürürsünüz. Həvəsləndirici sözlərdən istifadə edirsiniz. Həvəsləndirici hansı sözlərdən istifadə edəmiyor var? Məsələn, kimsə sual verir, ona cavab verir. Çox gözəlsiniz. Məsələn, yaxşı, bugün nə müşahidə edirsiniz? Mən hansı sözlərdən istifadə etdim, əgər sizi həvəsləndirdinizsə? Çox maraqlı bir sualdır. Maraqlı sualdır, çox gözəl, maraqlı məqamı idi. Bu cür sözlərdir, bu yenə deyirəm, fərdi bir şeydir və təqdimata bağlı bir şeydir. Motivasiya edici videodan istifadə etmək çox yaxşıdır. Amma yenə deyirəm, təəssüf ki, Azərbaycan dilində tapmaq mümkün olmadığına görə mən videolardan istifadə etmədim. Və mən əmin deyirəm ki, siz hamınız türk dilini başa düşürsünüz. Əgər siz əminsiniz ki, auditoriyada sizin istifadə edə biləcəyiniz videonun dilini başa düşürlər, o zaman istifadə edin. Əgər Azərbaycan yenə deyirəm, çətindir. Amma əgər mən bilsəm ki, hamı türk dilini başa düşür, o zaman türk dilində nəsə tapmaq olardı. Amma sizinlə bağlı çox məlumatlı olmadığına görə bilmirdim ki, dili bilirsiniz, yoxsa yox. Amma video çox yaxşı bir şeydir. Bir də son olaraq, bu bizim slayd üçün A variantımız, buna diqqətlə baxın. Slayd üçün misaldır sadəcə. Məlumatdır və bunu bu şəkildə yerləşdirmişəm. B variantı eyni məlumatdır. Sadəcə bunu dəyişərək bu şəkildə yerləşdirmişəm. C. Eyni məlumat. Pardon. A, B, C. Hansı daha effektivdir? C. C? Niyə görə E olmasın? Xətnaq məlumat çoxdur və adamın yorulma gözləri yoxdur. Sizin vəzifəniz onu oxumalı deyil. Mənim vəzifəmdir ki, onu sizi çatdırım və mən onu 4 punkta sala bilərəm. Yaxşı, punkta deyirsiniz sala, saldım punkta. Bu da sizə punkt. Necə? Bu sizdə maraq yaratmadı. Niyə? İnformasiyadır da. Bir bircanda daha maraq olsun. Mənə görə. Punkta sağ ol, yəndən verir. Si. Məncə, A boşluq da bir məqamdır ki, A boşluq E variantında yoxdur. Gözünüzü çox yorur, digər tərəfdən sizin vəzifəniz onu oxumaq deyil. Sizin vəzifəniz mənə qulazmalıdır və mən sizi ona çatdırmalıyam. B-də punkta böldük, amma yenə cümlələrdən istifadə edirik. C-də isə punktlardan istifadə edirik. Buna görə də bu ən effektivdir. Bizim nə qədər vaxtımız var? Bizim 5 dəqiqə vaxtımız var. Mən də sual verim sizə. Mümkündür mü siz bizim təsəlim bizə verəsindən şuanlar Xanlar, siz də o qeydiyyat çağızından hamınızı dinləyəmiz, falan dəqiqləyəsiniz, hamınıza sağlayın.
Okey, 5 dəqiqəni də hər sualınız varsa, bilmirəm nə qədər sual ola bilərəm. Sualınız varsa buyurun. Buyurun. Motivasiyanı yaxşı məqamda, girişdə də verə bilərsiniz sözsüz ki. Amma mən motivasiyanı ona görə yazmamışam sonda ki, siz sonda eləyərsiniz bunu. Sadəcə onun qaydalarından biridir ki, sizdən asılıdır. Ortada eləyə bilərsiniz də başlanğıcda. Ortaya başlanğıc ən yaxşısı. Buyurun. Əvvəlcə qeyd elədiniz ki, auditoriya profilini seçmək daha vacibdir. Məsələn, sizin konkret bir mövzunuz varsa, onu auditoriyaya götürürsünüz. Məsələn, siz bu mövzunu daha yaşlı nəslinlə necə başlaşırsınız? Mən daha yaşlı nəslinlə daha çətin şəkildə bunu uyğunlaşdırardım və sizlə işləməkdə qatqı mənim üçün çətin olardı. Çünki bilirsiniz, daha yaşlı nəsil kaprizlə də sonra onların təhsil sistemi sizinkindən, mənimkindən daha fərqlidir. Məsələn, götürək, dünya görüşləri çox fərqlidir. Və onlar, məsələn, mənim çox gülməyimi çox güman ki, sevməyəcəkdilər. Və yaxud da mən onlar üçün misalları, daha ağır misallar seçərdim, yəqin ki, onlara aydın olsun. Və sözsüz ki, o 2 saat ərzində mən planlaşdırma və yazılma yox, yalnız planlaşdırma üstündə durardım. Çünki təcrübəm onu göstərir ki, o insanlar daha gec qavrayırlar. Mən daha konkretləşdirərdim mövzunu ki, o mövzusunda detalları verim. O ana kimi ki, onlar başa düşsünlər. Mən də mühafizəkar baxışlı olardım. Daha mühafizəkar baxışlı olardım. Və yəqin ki, mən pencəyi geyinib gələrdim, çünki bu olan xoşuna gəlməzdi. Və bu şalvarı geyinməzdim onların yanına gəlsəm. Və danışarkən də belə deyək, sualı müraciət eləməzdim ki, siz danışın. Çünki bu olan xoşuna gəlməyəcək ki, sən kimsən ki, bizə belə müraciət edirsən. Mən gözləməliyəm, məcburam ki, özlərinə sadəcə deyim ki, sual varmı, siz nə düşünürsünüz? Və kimdənsə belə deyək, cavab çıxmırsa, müraciət eləmirəm, çünki xoşlarına gəlmir. Və yaxud da kiminsə sual da varsa, mən əlimlə işarə eləmirəm ki, siz buyurun. Çünki hətta əl işarəsinə belə kapriz mənəşdir. Bir başqa sual. Buyurun. Mənim sorularda bir şey, təqdimatın ilk 5 dəqiqəsində çox adaptasiya olabilirlər. Amma elə vaxtla olur ki, bizim təqdimatda yalnızca 6-10 dəqiqə arası vaxtımız olur. Çox təsadüfi hallarda 6 dəqiqə sizin vaxtımız olur. Bu da dərslərdə olur. Dərslərdə bu olur. Yəni, əgər 10 dəqiqə vaxtınız varsa, düzdür, bəzi konferanslarda olur, təsadüfi halda olsun, onda 2 dəqiqə danışmayın. 2 dəqiqəni sərf edin, onlara adaptasiyasını. Və 2 dəqiqə ərzində başlayın ki, məlumatı verməyin. Nə qədər qısalırsa, siz də o vaxtı, adaptasiya vaxtını qısaldırsınız. Amma 5 dəqiqə bilmirəm, 5 dəqiqə necə prezentasiya eləmək var. Başqa sual? Sual, şikayət, fikir, irad. Buyurun. Sual yox. Sualınız yoxdursa, çox sağ olun ki, gəldiniz. Təşəkkür edirəm sizə. Və bu mövzu ilə bağlı, hansı bir sualınız olsa bilmirəm, Süleymanda var mı, mənim e-mailimi yaza bilərsiniz. Ona müraciət edə bilərsiniz, ya da ki, mən bundan sonra, yəni təqdimat bitdikdən sonra sizə verə bilərəm öz e-mailimi. Çox sağ olun, təşəkkür edirəm.